Deməli, əvvəla qısa özüm haqqında məlumat vereyim. Ola bilsin ki, iştirakçıların bəziləri ilə tanış deyilik. Mənim adım Qaçay Mirzəyevdir. Mən Microsoft'un Azərbaycan nümayəndəliyinin rəhbəriyəm. Özüm Bakı Dövlət Universitetini bitirmişəm. 97-ci ildən IT sahəsində çalışıram. Və bu illər ərzində müxtəlif IT vəzifələr icra eləmişəm. Müxtəlif sənaye sahələrində təcrübəm var. Bu neft və qaz sahəsidir, təhsildir, bank maliyyə sahəsidir, dövlət sektorudur və təhsildir. İş əsnasında müxtəlif ölkələrdə çalışmışam. Yəni beynəlxalq təcrübəm var. Belarusda, Mərkəzi Asiyada, Gürcüstanda, Qazaxıstanda və digər ölkələrdə uzun müddətli iş fəaliyyətim olubdur. Hal-hazırda mənim əsas özümün inkişaf elətdirmək istədiyim sahələr əlbəttə ki, Microsoft'un Azure platformasıdır. Bu bildiyiniz kimi deməli bulut infrastrukturu qurmaq üçün və yaxud da öz serverlərinizi, infrastrukturunuzu Microsoft'un məlumat mərkəzlərində saxlamaq şərti ilə oradan bu xidmətləri əldə eləmək imkanı verir. Bundan əlavə Microsoft 365 var. Hansına ki bildiyiniz bu Office 365, Microsoft Teams və digər həllər daxildir. Və əlbəttə ki maraqlı olan sahələrdən biridir və bunu gələcəkdə perspektiv olaraq bu istiqaməti düşünürəm. Və bir də kiber təhlükəsizlik istiqamətində daima inkişaf eləyirəm. Mənimlə əlaqə saxlamaq istəsəz, aşağıdakı iki istiqaməti istifadə eləyə bilərsiniz. Əlbəttə ki, mən LinkedIn-də daha çox aktivəm. Yəni mənim ətrafımda olan insanlar bilir, orada mütəmadi paylaşımlar eləyirəm. Aşağıda link qeyd olunub və e-mailim də qeyd eləmişəm. Yəni kim istəsə birbaşa mənə bu e-mail vasitəsilə yaza bilər. Bu günləri mən çox yeni bir həllər və məhsullar haqqında danışacağam. Hətta aralarında elələri var ki, mən özüm dünən kəşf eləmişəm ki, belə bir həllimiz var bizim. Çünki Microsoft kifayət qədər böyük korporasiyadır və əlbəttə ki, onun bütün hər bir işlərin izləmək mümkün deyil. Yəni hər kəsin öz sahəsi var və o sahədə izləyir. Bugün danışacağım əsas istiqamətlər Microsoft'un yeni əməliyyat sistemləri haqqında olacaqdır. Bildiyiniz kimi Windows 11, Windows 365 əməliyyat sistemləri biz elan eləmişik. Bundan əlavə deməli Windows Server 2022 versiyası artıq elan olunub. Mart ayından və bugünü yendirib onu siz test eləyə bilərsiniz. Bu haqda məlumat verəcəm qısa. Microsoft'un digər güclü olduğu bir tərəf var. Çox adam bu haqda bilmir. Bu kiber təhlükəsizlik həlləridir. Qısaca buna toxunacağam. Bundan əlavə Azure platformasında biz 300-dən yuxarı son 3 ayda müəyyən xidmətlər istifadəyə vermişik. Əlbəttə bunların hamısı haqqında durub danışmayacağım. Sadəcə sizə link verəcəm ki, ora daxil olub aydınlaşdırasınız. Daha bir maraqlı alətimiz Power Platform'dur. Bu yeni bir alətdir. Çox adam bu haqda məlumatlı deyil. Amma qısa deyim ki, Excel'de makro yazmaq qədər hal-hazırda siz Power Platform istifadə eləyərək istənilən tətbiqi hazırlaya bilərsiniz. Yəni bu qədər asanlaşdırır tətbiq hazırlanmasını. Bundan əlavə SQL Server'in bir yaxşı maraqlı promosu var. Bəlkə bu istifadəçilərimiz, dinləyicilərimiz üçün maraqlı olar. Qısa ona toxunacağım. Bundan əlavə deməli Microsoft'un iki yeni məhsulu var. Onları bu il elan eləmişik. Yəni Microsoft Ignite və Microsoft Build tədbirlərin kim izləyibsə bu məhsullar haqqında məlumatlıdır. Biri Microsoft Viva həllidir, digəri isə Microsoft Mesh həllidir. Əlbəttə ki, Microsoft süni intellekt sahəsində də liderdir. Biz bu sahədə də çoxlu yeniliklər eləyirik. Biz hal-hazırda bir grant proqramı elan olunub. Azərbaycan vətəndaşları da bu grant layihəsindən faydalana bilərlər. Çox maraqlı hissələrdən biri düşünürəm ki və faydalı hissələrdən biri yeni imtahanlarla və sertifikatlarla bağlı ola bilər. Ona görə də təqdimatımın sonuna belə bir slayt da əlavə eləmişəm və düşünürəm ki, bu istiqamətdə olan məlumatlar gənclərin həvəslənərək daha yaxşı imtahanlar verməsinə kömək eləyə bilər. Və əlbəttə ki, bəzi həllərin ömrü bitir bu illəri. Sözsüz onun haqqında da sonda qısa məlumat verəcəm. Windows 11 haqqında nə demək olar? Çox az şey. Əlbəttə ki, Windows 11-i bir neçə ay bundan əvvəl elan eləyib Microsoft. Bizim hətta Microsoft'un əməkdaşları üçün də bir sürpriz oldu bu yeni əməliyyat sistemi. Ancaq onu demək lazımdır ki, Windows 10 elan olunanda Microsoft söz vermişdi ki, daha başqa əməliyyat sistemi çıxmayacaq.
Ancaq heç kəs pandemiyanı da gözləmirdi, heç kəs həyatın bu qədər dəyişəcəyini də gözləmirdi və insanların məsafədən işləməyi, bununla əlaqəli yaranan çoxlu kiber təhlükələr, bu kiber təhlükələri aradan qaldırmaq üçün Microsoft'un buraxdığı update-lər, kiber təhlükəsizlik yeniləmələri, plus yeni imkanlar ki, bu yeni çətinliyi aradan qaldırsın, əlbəttə ki, yeni bir əməliyyat sistemin ortaya qoymağı labüd elədi. Və beləliklə də Windows 10-a əsaslanaraq onun bazasında hazırlanmış daha mütərəqqi, daha təhlükəsiz, daha fərdi insanlara işləməyə daha rahat olan Windows 11 əməliyyat sistemi artıq hazırlanıb və oktyabrın 5-dən kütləvi istifadə üçün əlçatan olacaqdır. Hal-hazırda aşağıda hər bir slaydın ayağında sol tərəfdə linklər mən qoymuşam. Bu təqdimatlar da əlçatandı, tədbirdən sonra paylaşılacaqdır. Bu linklərə daxil olmaqla sizi maraqlandıran suallar haqqında ətraflı məlumat ala bilərsiniz. Daha maraqlı əməliyyat sistemlərindən biri də bizim Cloud PC dediyimiz Windows 365 əməliyyat sistemidir. Bunun Windows 11 ilə fərqi nədir? Bunu çox vaxt bizə sual verirlər. Əlbəttə ki, Windows 365 heç də ayrı əməliyyat sistemi deyil, sadəcə bu browserin üstündən işləyən bir əməliyyat sistemidir. Yəni, əgər siz kompüterinizdə Linux və yaxud da başqa əməliyyat sistemi istifadə edirsinizsə, browser üzərindən siz Windows 10 və ya Windows 11 işə sala bilərsiniz bu Windows 365 Cloud PC xidmətinin vasitəsilə. Və bu çox əlçatandır və əksər şirkətlər bundan hal-hazırda çox geniş faydalanırlar. Bunun iki növü var. Deməli, biznes növü var, bir də enterprise növü var və hər bu növün üç tipi var. Basic, standard, premium. Bu, aylıq icarə haqlarıdır belə kompüterin. Tutalım, sizin hansısa bir layihədə işləyirsiniz. Müvəqqəti olaraq sizə 4 CPU-su, 16 GB RAM, 128 GB storage olan bir PC-yə ehtiyacınız var. Amma öz kompüteriniz zəifdir. Bunun üçün durub böyük bir təzə kompüter almağa ehtiyac yoxdur. Yəni, siz abunə olaraq browser üzərindən belə bir PC-ni kiralaya bilirsiniz və bu PC Microsoft'un data centerində çalışır. Siz sadəcə browser üzərindən ona qoşularaq, elə bilin ki, remote desktopla qoşulmuşsunuz o formada, amma daha keyfiyyətli işinizi icra eləyə bilərsiniz. Və bunu təhlükəsizliyidir, bunun üstündə performansıdır. Bu məsələlərin hamısına Microsoft cavab deydi. Biznesin ilə enterprise versiyasının arasında əsas fərqi odur ki, biznesdə 300 user-ə qədər limit var. Yəni, 300 user üçün almaq istəyirsinizsə, biznesdən ala bilərsiniz. Əgər yox, enterprise versiyanı alırsınızsa, əlbəttə ki, orada parametrlər də biraz fərqlidir, imkanlar da biraz fərqlidir və user sayına da limit yoxdur. Dediyim kimi, hər linkin aşağısında solda link var. O linkə daxil olmaqla daha geniş məlumat əldə eləyə bilərsiniz. Windows Server haqqında qısa deyim. Mən özüm dünən kəşf elədim ki, deməli Windows Server 2022 artıq əlçatandır və bunu 180 gün pulsuz endirib test eləmək mümkündür. Microsoft TechNet Evaluation Center-ə daxil olmaqla götürə bilərsiniz və aşağıda link təqdim eləmişəm. Windows Server Summit olacaqdır sentyabr ayında. Və bu tədbirdə ilk dəfə olaraq Microsoft rəsmiləri bu əməliyyat sistemini göstərəcəklər, nümayiş etdirəcəklər, onun haqqında suallara cavab verəcəklər. Qısaca bu əməliyyat sistemi haqqında demək olar ki, bu kifayət qədər mütərəqqi əməliyyat sistemidir, təhlükəsizdir. Yəni, əvvəlki əməliyyat sistemləri ilə müqayisədə bu əməliyyat sisteminin təhlükəsizliyinə kifayət qədər dəyişiklik və yeniliklər əlavə olunub. Və bununla da daha mütərəqqi təhlükəsizliyinə zəmanət verilən, boot olunan vaxtı tam təhlükəsiz yüklənən bir əməliyyat sistemi təqdim olunub. Əlbəttə ki, bu əməliyyat sistemi ilə təkmilləşdiriləcək. Adətən, yəni, ictimaiyyətə satışa çıxarılmamışdan qabaq Microsoft əməliyyat sistemin Insider proqramı çərçivəsində təqdim eləyir ki, müxtəlif istifadəçilər onu test eləyib, öz fikirlərini bildirsinlər və yaxud da boşluqlar tapsalar, Microsoft qısa bir zamanda onu aradan qaldırsın. Ona görə tövsiyə edirəm, kimə maraqlıdırsa, bu linklərdən istifadə eləyərək həm test eləsin, həm yeni imkanları ilə tanış olsun, həm də Summit-də registrasiyadan keçərək iştirak eləsinlər. Azure platforması Microsoft-da çox sürətlə böyüyən, inkişaf eləyən bir bulut platformasıdır. Əlbəttə ki, orada yeniliklər hər gün var. Yəni, hər gün Azure portalına daxil olsanız, nəsə yeni bir funksiyanın istifadəyə verildiyini görmək olar.
Bunlar çoxu mətn formatındadır. İzləmək çox asan deyil. Ona görə mən sizə burada maraqlı bir Azure Charts deyilən bir portal təqdim edirəm. Bu portal vasitəsilə vizual görmək mümkündür ki, Azure platformasında hansı xidmətlər tam yenilənib, hansı yeni xidmətlər təqdim olunub, hansı xidmətlər daha yeni regionlarda təqdim olunub. Yəni bildiyiniz kimi 60'dan çox regionda xidmət göstərir Azure platforması, ancaq bütün xidmətlər hər regionda əl çatan deyil. Əlbəttə, əksəriyyəti əl çatandır. Yalnız elə xidmətlər var ki, məhdud sayda regionlardadır və tədricən onları digər regionlarda da əl çatan eləyir Microsoft. Ona görə tövsiyə edirəm kimə Azure platforması maraqlıdırsa, bu Azure Charts portalı vasitəsilə o yeniliklər izləsin və lazım olan xidmətlər haqqında ətraflı məlumat alsın. Kiber təhlükəsizlik deyəndə Microsoft heç vaxt yada düşmür. Amma nəzərə almaq lazımdır ki, Microsoft şirkəti hal-hazırda ilk üçlükdə yer alan kiber təhlükəsizlik vendorlarından biridir. Və bunu biz tək demirik, bunu dünyada müstəqil analitik şirkətləri də qeyd edir. Microsoft end-to-end security, yəni istənilən istiqamətdə kiber təhlükəsizliyi tam qorumağa imkan verən həllər və xidmətlər təqdim edir. Və bu həllər və xidmətlərin ən böyük üstünlüyü digərlərindən odur ki, bunlar hamısı bir-birinə inteqrasiya olunur. Yəni, sizin firewall bir problem aşkarlayanda o barədə antivirusa xəbər verir. Antivirus o barədə bir problem aşkarlayanda məlumat sızmasının qarşısını alan xidmətə məlumat verir. Yəni, beləliklə də boş sahə yoxdur ki, onun arasından arzolunmaz şəxslər icazəsiz formada sizin infrastruktura daxil olub, hansısa bir məlumatı oğurlasınlar və yaxud da qeyri-qanuni bir işlər görsünlər. Ona görə tövsiyə edirəm Microsoft'un kiber təhlükəsizlik portfeli ilə ciddi şəkildə tanış olasınız. Bildiyiniz kimi bu 44 günlük müharibə əsasında Azərbaycan çox ciddi kiber hadisələrin şahidi oldu və çoxlu kiber risklər aşkarlandı. Və bunların qarşısını almaq əlbəttə ki, hər birimizin borcudur və bu istiqamətdə bizim həllər sizə çox kömək eləyə bilər. Eyni zamanda qeyd eləmək yerinə düşər ki, İyul ayının 14-də Mərkəzi Bank bütün bank sistemi üçün informasiya təhlükəsizliyini təkmilləşdirmək məqsədi ilə yeni qaydalar istifadəyə verib və banklara müəyyən vaxt qoyulubdur ki, bu yeni qaydaları tətbiq eləsinlər. Biz rəsmi olaraq bir sənəd hazırlayıb bütün banklara təqdim eləmişik ki, Microsoft'un həlləri bu Mərkəzi Bankın yeni təqdim elədiyi bütün qaydalara və tələblərə tam cavab verir. Yəni, bunu kim istəsə sınaqdan keçirməyə mənə müraciət eləyə bilər və mən onun üçün bu həlləri test eləməyə və yaxud da sınaqdan keçirməyə şərait yarada bilərəm. Əlbəttə ki, maraqlı platformalarımızdan biri, hansı ki, bir neçə ildir istifadəyə verilib, bu Power Platform-dur. Power Platform özü 5 əsas elementdən ibarətdir. Burada yəqin iştirakçılara əsasən Excel və analitika istiqaməti maraqlı olduğuna görə Power BI elementi və xidməti daha tanışdır. Amma biləsiniz ki, bu Power Platform-un bir hissəsi olmaqla yanaşı digər elementləri də var. Məsələn, Power Apps deyilən alət istənilən insana öz biznes ideyasının tətbiq formasında developer biliyi olmadan formalaşdırmağa imkan verir. Yəni, çox sadə bir formada şərait yaradır ki, həm mobile app, həm web app, həm desktop app yaradaraq istifadə eləyəsən. Bundan başqa Power Automate elementi var. Power Automate elementi imkan verir ki, müxtəlif sistemləri, workflow-lar yaratmaqla bir-birindən əlaqələndirəsən. Misal, Twitter-də şirkətimin adı çəkilən kimi mənə bir e-mail gəlsin. Və yaxud da mənə e-maildə bir attachment gəlibdirsə, o attachmenti avtomatik OneDrive-ıma yükləsin. Belə bir prosesləri Power Automate çox qısa şəkildə və sürətlə avtomatlaşdırmağa imkan verir. Bundan əlavə, mütərəqqi chatbotlar yaratmaq üçün Power Virtual Agents deyilən bir xidmət var və bu da imkan verir ki, müxtəlif topiklərə əhatə eləyən, müxtəlif ssenarilərə əhatə eləyən chatbotlar hazırlayıb öz sistemlərinizə inteqrasiya eləyəsiniz. Və bu da, dediyim kimi, olduqca asandır. Necə ki, Excel-də istənilən bir şəxs özünə uyğun işi avtomatlaşdıra bilir, bu Power Automate platformasında da, Power platformda da İstənilən şəxs, istənilən kompüter istifadəçisi öz imkanların, işlərin bu cürə avtomatlaşdıra bilər.
Bundan əlavə burada süni intellekt imkanları da əl çatandı və fərdi istifadə üçün pulsuzdu Power Platform. Ancaq şirkət daxilində istifadə eləmək istəsəniz, əlbəttə ki, ödəniş eləmək lazımdır. Deməli, SQL istiqamətində də çox maraqlı bir promo biz təqdim edirik. Bilirsiniz ki, SQL Server Microsoft şirkətinin database management sistemidir və Excel-lə işləyənlər SQL-lə çox tez-tez rastlaşır. Çünki Excel-ə müəyyən məlumatları SQL-dən dartıb gətirərək üstündə müəyyən əməliyyatlar aparırsınız. SQL-in hələlik sonuncu versiyası SQL Server 2019-dur. Və əgər kimsə Oracle və digər əməliyyat sistemlərindən, doğrusu məlumat hesab emalı sistemlərindən SQL-ə keçmək istəyərsə, deməli o iyun ayının 22-sinə qədər 22-ci ildə pulsuz şəkildə Microsoft-dan SQL lisenziyası qazana bilər. Yəni bu çox yaxşı imkandır. Nəzərə alsaq ki, SQL Microsoft həlləri arasında ən bahalı həllərdən biridir. Amma buna baxmayaraq əgər biz Oracle-la müqayisə eləsək və digər deməli DBMS sistemlərlə müqayisə eləsək, 10 dəfə ucuz başa gəlir SQL-in istismarı. Yəni bu tək biz demirik, bu faktı və bunu təsdiq edən sənədlər var. İnternetdə araşdırıb özünüz görə bilərsiniz. Microsoft Viva bu çox maraqlı bir deməli sistemdir. Bu imkan verir ki, istifadəçilərin təəssüratlarını ümumiləşdirən və bir-birinə mübadilə eləməyə imkan yaradan bir ekosistem istifadə olunsun. Bu kifayət qədər yeni bir sistemdir. Sözün açığı mən çox da tanış deyiləm bu sistemlə. Amma onu deyə bilərəm ki, pandemiya zamanı baş verən çətinliklər, insanların depressiyaya uğraması, məsafədən işləməsi, çəkdikləri çətinliklər Microsoft şirkətinə belə bir məhsulu formalaşdıraraq ortaya qoymaq imkanı verdi. Və bu, əsasən məsafədən işləyən insanlar üçün maraqlı ola biləcək bir həldir və eyni zamanda müəssisə daxilində əməkdaşların daha ünsiyyətcil, daha bir-birindən paylaşa bilmək olması üçün şərait yaradacaqdır. Mesh platforması da eynən bu qeyd elədiyim ehtiyaclardan formalaşıb. Bu daha da çox holopresence, telepresence yox, holopresence. Yəni müəyyən bir virtual, daha doğrusu mixed reality eynəyi geyməklə istənilən məkanda ola bilmək, təlimdə iştirak eləyə bilmək birlikdə hansısa bir layihə eləyə bilmək, hansısa bir assistance almaq və yaxud da birlikdə üç ölçülü mühit imkanları dizayn eləmək. Yəni, çox maraqlı bir həldir və bu həlli elan eləyəndən sonra Microsoft-un aksiyalarının qiyməti belə xeylə yüksəldi. Əlbəttə ki, bu imkandan faydalanmaq üçün mütləq sizə ya HoloLens eynəyi, ya da bu texnologiyanı dəstəkləyən bir avadanlıq lazımdır ki, siz virtual olaraq həmin o məkana qoşula biləsiniz. Bu həll haqqında da aşağıdakı linkdə kifayət qədər məlumat var, videolar var, tövsiyə edirəm tanış olasınız. Görsənən odur ki, gələcək daha da çox bu texnologiyalara doğru gedir. Əlbəttə ki, süni intellektdən də bugün mütləq danışmaq lazımdır. Microsoft süni intellekt üzrə lider şirkətlərdən biridir. Bizim təqdim elədiyimiz xidmətlər insanlara süni intellekti daha əlçatan eləyir. Belə ki, biz həm hazır xidmətlər veririk, məsələn, Vision kimi, Speech, Language, Knowledge, Search kimi imkanlar şərait yaradır ki, insanlar üzün tanınması, nitkin tanınması, mətnin kompüter tərcüməsi, biliyin araşdırılması, emalı, daha optimal axtarış aparmaq imkanları həyata keçirsinlər. Bundan əlavə bizdə Labs imkanı var. Burada çoxlu deməli hazır modellər var. 100-dən çoxdur bu modellər. Siz öz datanızı ora yükləyən kimi və yaxud da orada istifadə edən kimi avtomatik olaraq Azure platforması sizə bildirir ki, hansı modeli tətbiq eləsəz daha yaxşı nəticə ala bilərsiniz. Əlbəttə ki, bir öz kompüterinizdə süni intellekti tətbiq eləmək qeyri-mümkün oldu. Çünki o qədər resurs olmaya bilər sizin kompüterdə. Amma
Microsoft'ta, Cloud'da bu imkanları istifade eləməklə siz istənilən belə dəhşət bir ideyanızı çox asanlıqla süni intellekt imkanlarından faydalanaraq reallaşdıra bilərsiniz. Bu yerdə demək yerinə düşər ki, biz Microsoft Azərbaycan kömək elədik, artıq Azərbaycan dili Microsoft'un süni intellekti tərəfindən tanınır. Və bu xidməti heç bir yerə çıxmadan Word'ün içərisində review menüsünde translate bölməsinə getməklə 90'dan çox dildən Azərbaycan dilinə və Azərbaycan dilindən 90'dan çox dilə mətin tərcüməsi eləyə bilərsiniz. Və bu kompüter tərcüməsidir. 80% accuracy rate ilə hal-hazırda təqdim olunur. İstifadə olunduqca da özü-özünü təkmilləşdirir. Yəni siz nə qədər çox bunu istifadə eləsəz, onun o daha düz tərcümə eləmə imkanları artacaqdır. Eyni zamanda Google Translator kimi translator imkanı da var. Bu aşağıda gördüyünüz linkə daxil olmaqla istənilən mətni, sözü, ifadəni tərcümə eləyə bilərsiniz. Mən burada iştirakçılardan məsələn belə bir challenge istəyərdim ki, Google'da da, həmin Bing'de de eyni mətni tərcümə eləsinlər və keyfiyyətini müqayisə eləsinlər. Baxsınlar ki, hansı daha yaxşı tərcümə eləyir. Yəni, onu demək istəyirəm ki, Google tərcüməsini təkmilləşdirən zaman internetdə olan resurslara əsaslanıb. Biz bunu hazırlayan zaman rəsmi mənbələrdən aldığımız Azərbaycanca və onun ingiliscə rəsmi qarşılığı olan mətnlər təqdim eləmişik. Ona görə də tərcümənin keyfiyyəti kifayət qədər yüksəkdir. Yəni, biz özümüz yoxlamışıq, bir neçə şirkətlər bunu təqdim eləyib, tətbiq eləyib və kifayət qədər razı. Bayaq dediyim o grant layihəsi haqqında qısa məlumat vermək istəyirəm. Əslində bu səhifənin aşağısında AI for Good linkinə keçməklə daha geniş məlumat ala bilərsiniz. Əlbəttə ki, Microsoft bu süni intellekti yaradarkən bunu daha faydalı istiqamətlərdə istifadə olunmasını təklif eləyir və kim əgər öz süni intellekti qayğıya ehtiyacı olan insanların problemlərin həll eləməyə, istiqamətə istifadə eləmək istəyirsə və yaxud da ekoloji problemlərin həll insanların sayını xeyli azaldı. Və bunun nəticəsində hal-hazırda yeni bir portal təqdim eləyibdir. Ekranın aşağı hissəsində o linkə daxil olsa, siz bütün yenilənmiş sertifikatlar haqqında tam məlumat ala bilərsiniz. Mən bu təqdimatı hazırlayan zaman avqust ayı idi, yəni o avqust ayında olan linkdir, amma hər ay yenilənir. Yəni yeni imtahanlar çıxarsa və yaxud hansısa imtahan yenilənərsə, həmin linkdə də məlumat yenilənir. Xüsusi qeyd eləmək istəyirəm ki, bir neçə yeni imtahan Microsoft istifadəyə verib. Yəni bunlar son bir neçə ay ərzində əl çatan olan imtahanlardır. Biri kiber təhlükəsizliyi istiqamətində, kiber təhlükəsizliyin əsasları deyərdim mən bu imtahana. SC900 imtahanıdır. Kimə kiber təhlükəsizliyi maraqlıdırsa, mən tövsiyə edirəm bu imtahandan mütləq özün sınasın. Kifayət qədər maraqlı imtahandır və maraqlı konsepsiyalar haqqında danışır, müasir kiber risklər haqqında danışır. Daha bir yeni imtahan, bilirsiniz Microsoft Teams adını eşitməyən yoxdur. Hər bir ailədə məktəbli varsa, bu məktəbdə istifadə olunan alətə çevrilib. Microsoft Teams, Microsoft'un bu dəqiqə ən çox satılan və ehtiyac olan alətlərindən biridir. Zoom'un alternatividir və topda nömrə 1-dir hal-hazırda. Bu istiqamətdə texniki mühəndis dərəcəsi almaq istəyən MS-740 imtahanı verə bilər və bu imtahanı verən adam Microsoft Teams Engineer adını alır, dərəcəsini alır və bu Teams üzrə səriştəli mühəndisə çevirir. Daha bir maraqlı imtahan əlbəttə ki, bizim deməli Cloud PC və yaxud da Virtual Desktop istiqamətində təqdim elədiyimiz AZ-140 imtahanıdır. Bu da qeyd elədiyim kimi müasir tələblərə cavab verən belə bir mütəxəssis hazırlamağa şərait yaradır. Ümumiyyətcə, son olaraq bildirmək istəyirəm ki, hal-hazırda Microsoft sertifikatları insanların iş yerlərində çalışdığı rollara uyğunlaşdırılıbdır. Yəni, əgər siz developersinizsə, developer üçün olan imtahanlar var. Əgər data engineersinizsə, onda bunun üçün olan imtahanlar var. Scientistsinizsə, onun üçün olan imtahanlar var. Ona görə də bu qeyd elədiyim portala daxil olub, ilk növbədə rolunuzu seçməlisiniz ki, siz kim olmaq istəyirsiniz? Və yalnız bundan sonra orada imtahan siyahısı çıxır, onlar artıq sizin peşəyə, rola uyğun olan imtahanlardır və bunları verməklə
daha səriştəli, beynəlxalq sertifikatlı mütəxəssisə çevrilib, hətta Azərbaycanda qalaraq məsafədən xarici ölkələrə də iş tapıb işləyə bilərsiniz bu beynəlxalq sertifikatlarla. Və sonuncu slayddır bu. Burada qeyd eləmək istəyirəm ki, Microsoft'un bir sıra deməli istifadəyə verdiyi həllər və məhsullar bu il artıq ömrünü bitirir və tarixə qovuşur. Siyahı kifayət qədər böyükdür. Mən yalnız belə önəmli olanları burada qeyd eləmişəm. Tam siyahı ilə ekran aşağısındakı linkdə tanış ola bilərsiniz. Burada xüsusi qeyd eləmək istədiyim Link Server, onun yəni daha mütərəqqi versiyası Skype for Business və indi daha yeni versiyası Microsoft Teams-dir. Əlbəttə ki, bu artıq tarixə qovuşur. Sonra SharePoint Server 2010 məhsulu var. Bu, intranet yaratmaq üçün olan həldir. Əlbəttə ki, bu da content management və s. imkanlar verir. Bu da deməli 2010-cu versiyası. Artıq tarixə qovuşur. Onun daha son versiyası 2019-cu versiyadır. Yəni, bu dəqiqə istifadə olunur. Bundan başqa Project Server var. Project Server layihələr portfelini idarə elə sizə müəyyən bir kömək elədi. Əgər kiminsə nəsə sualı varsa, ya chat pəncərəsində qeyd eləsin, mən çalışaram onu digər məruzəçilər çıxış eləyən ərzində cavablandırım. Bir daha təşəkkür edirəm. Əgər uzun alındısa, üzrlü hesab edin. Çox sağ olun. Çox sağ olun, Qasay müəllim. Təşəkkür edirəm çıxışınıza görə. Çox, belə deyək də, mənim də bilmədiyim məsələlər vardı. Yeniliklər haqqında tanış oldum. Vaxt ayırıb gəldiyiniz üçün təşəkkür edirəm sizə. Buyurun, mən təşəkkür edirəm. Çox sağ olun, çox məmnun oldum dəvət elədiyiniz üçün. Demək, qısa bir məlumat vermək istəyirəm mən bizim bu layihə haqqında. Biz biraz gecikdik deyə mən ətraflı məlumat verə bilmədim. Demək ki, biz Handel komandası olaraq belə bir layihə icra etmək qərarına gəldik ki, layihənin məqsədi sırf Microsoft, cari dövrdə söhbət Microsoft Excel-dən gedir əlbəttə ki, amma bu irəliləyən zamanlarda Microsoft'un digər məhsulları üzərində də aparılacaq. Microsoft Excel-in üstünlükləri, onun imkanlarından danışaq. Çünki bildiyimiz kimi Microsoft Excel-in bizim iş həyatımızda rolu belə deyək də, əvəzsizdir. Və biz ekspertlər, MC-lər olaraq qərara gəldik ki, yığışa bu kimi məsələlərə ətraflı şəkildə danışaq. Çox kiçik bir xahiş eləmək istəyərdim sizdən. İndi bizim qeydiyyatdan keçənlər yəqin ki, vaxtla bağlı olaraq, işlə bağlı olaraq təlimdə iştirak, daha doğrusu forumda iştirak eləyə bilməyiblər. Bu chat bölməsində hal-hazırda bizim YouTube və belə deyək də Facebook səhifələrimiz paylaşılacaq. Həmin YouTube və Facebook səhifələrinin zəhmət olmasa izləyin ki, növbəti belə deyək forumları qoşula bilməyəcəyiniz halda girib oradan baxa bilərsiniz. Belə. Demək, növbəti spiker bizdə olacaq Orxan müəllim, Orxan Niftullayev. Orxan müəllim, buyurun, söz sizdədir. Orxan müəllim mövzusu olacaq, niyə Excel istifadə etməliyik? Xoş gördük. Səsim gəlir, Rəşad? Gəlir, gəlir. Xoş gördük, əvvəla hamının axşamı xeyir olsun. Bugünkü bizim, əvvəla özümü təqdim edeyim, Orxan Niftullayev. Bakalavr dərəcəsini Bakı Dövlət Universitetində almışam, daha sonra magistr pilləsini Odlar Yurdu Universitetində, daha sonra paralel olaraq da Swiss Montreux Business School'da MBA üzrə təhsil almışam. Müxtəlif sahələrdə çalışmışam, uzun müddət bank sektorunda çalışmışam və artıq 3 ildir ki, insan resursları sahəsində çalışıram və sonuncu iş yerim hal-hazırda işlədiyim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin İnsan Resursları Şöbəsidir. Keçid alaq slaydımıza. Ümumiyyətlə, niyə Excel istifadə etməliyik? Ümumiyyətlə, Excel nədir? Excel-in üstünlüyü nədir? Və biz bunu bilsək, bu bizə nə qazandıracaq? Mövzu bunun ətrafında olacaq və mən də çalışacağım öz növbəmdə geniş məlumat sizlərə ötürüm. Ümumiyyətlə, başlayaq ki, MS Excel-in üstünlükləri nədir? Ümumiyyətlə, MS Excel elektron cədvəllərlə işləyən bir Microsoft Office-in bir produktudur.
dünyada ən çox istifadə olunan Microsoft'un bir produktudur. Excel iş həyatında bizə nə verir, bunun üstünlükləri nədir? İlk öncə mürəkkəb hesablamaların funksiyalar vasitəsilə icrası. Qısaca onu deyə bilərəm ki, ümumiyyətlə Excel-də istər database kimi də istifadə olunur, istər hər hansısa bir deyək ki, rəhbərliyə hazırlanası bir məlumatlar və yaxud da öz işimizdə lazım olan bir məlumatları funksiyalar vasitəsilə dinamik eləyirik, funksiyalar vasitəsilə istədiyimiz hesabat formasına gətiririk və funksiyanın köməkliyi ilə biz istənilən məlumatı emal eləyib vahid bir formaya gətirə bilirik. Daha sonra proseslərin avtomatlaşdırılması. Proseslərin avtomatlaşdırılması nədir? Yəni biz bugünkü gündə mən öz real bir case-dən danışacağım. İstənilən bir sahədə, istənilən bir şəxs istəyər ki, öz işini avtomatlaşdırsın ki, müəyyən, belə deyək də, işi bir klik vasitəsilə artıq bütün prosesləri görə bilsin. Mən, məsəl üçün, işlədiyim sahədə ştat cədvəli, database deyək buna və yaxud da ştat cədvəli. Çünki insan resursları sahəsində çalışanlar bilər mən nəyi nəzərdə tuturam. Belə deyək, ştat cədvəlində biz bütün əməkdaşların adları qeyd olunur, onların müvafiq məlumatları qeyd olunur və əsas məsələ burada istənilən əməkdaşın məzuniyyətinin hesablanmasıdır, istənilən stajın hesablanmasıdır, sınaq müddətinin izlənilməsidir və bu kimi proseslər var ki, hansı ki o avtomatlaşdırma tələb eləyir və mən bunların hamısını öz iş yerimdə kolleqalarla avtomatlaşdırmışıq və bu da bugünkü günü bizim işimizi çox asanlaşdırır. Məsələn deyirəm, istənilən hesabatı 10-15 saniyə ərzində rəhbərliyə təqdim edə bilirik. Daha sonra keçid alaq dinamik və statik hesabatların hazırlanması. Bu, bayaq misal çəkdiyim bir məsələdir. Yəni, dəyişən, dinamik və statik dəyişməyən hesabatların hazırlanması ən çox təcrübədə daha çox dinamik hesabatlara üstünlük verir. Belə ki, istənilən məlumatı istər aylıq, istər rüblük, istər yarım illik və illik dəyişən məlumatlar əsasında biz hesabat hazırlayırıq. Bunun da belə bir üstünlüyüdür. Daha sonra məlumatların təhlili və emalı Pivot Table, Power Query və Power Pivot vasitəsilə bu Excel-in tullarından biridir, yəni alətlərindən biridir. Bu barədə bizim digər məruzəçilərimiz daha ətraflı, daha geniş şəkildə məlumat verəcək. Çünki bunun həcmi çox böyükdür, bunun prosesi biraz çoxdur və bizim məruzəçilərimiz də bu barədə ətraflı məlumat verəcək. Daha sonra verilən məlumatlar data əsasında hesabatların vizuallaşdırılması. Təbii ki, bugünkü gündə hamı öz iş yerində və yaxud da bir iş mühitində bu hesabat hazırlayır. Təbii ki, biz datanı təmizləyirik, onu süzgəcdən keçirdirik və nəticədə biz bunu rəhbərliyə elə formada təqdim etməliyik ki, nə əlavə sual yaransın və o oxunulaq bir vəziyyətə gətirilsin və buna da biz vizuallaşdırma deyirik. Yəni, datalar əsasında məlumatlar dördüncü punktda görsədilən kimi Power Pivot Table vasitəsilə, Power Query vasitəsilə emal olunur. Bunlar vahid bir şəkilə gətirilir və ondan sonra vizuallaşdırılır və bir növ dashboard deyirlər və dashboard vəziyyətinə gətiririk ki və sonda da olaraq bunu biz rəhbərliyə təqdim edirik. Sxemlərin yaradılması və yaxud şəkil sxemlərin, bunu da mən şəxsən öz təcrübəmdə istifadə eləmişəm.
Shape deyirlər. Bu insert menüsunda mən daha sonra Excel-ə keçid eləyəndə bu barədə qısa bir məlumat verəcəm. Məsəl üçün müxtəlif testlərin hazırlanmasında, məntiqi testlərin və informatika testlərinin hazırlanmasında mən bu sxemlərdən istifadə etmişəm. Yəni istifadə olunan bir tullardır. Sonunda olaraq VBA Visual Basics for Application. Bu Excel-in bir proqramlaşdırma dilidir, hansı ki biz artıq advanced səviyyə sayılır bu əslində Excel-in. Çünki biz VBA vasitəsilə artıq hər hansısa bir layihə icra edirik və layihə üzərində biz bunu kodlaşdırırıq. Fərz edin ki, bu bir proqramlaşdırma dilidir və biz burada istənilən belə deyək də, mən indi keçid alanda Excel-in interfeysi ilə tanış eləyəndə qısa bir məlumat verəcəm bu barədə. Hansı sahələrdə geniş istifadə olunur? Ümumiyyətlə, ilk öncə bunu deyim ki, Excel dünyada ən çox istifadə olunan Microsoft-un produktlarından biridir. Və reallığı götürsək, bugünkü gündə Excel-in öz növü üzrə rəqibi yoxdur. Yəni, mən bunu tam deyə bilərəm ki, həqiqətən də rəqibi yoxdur. Çünki istifadəsi çox asandır, interfeysi çox asandır və istənilən məlumatların da əldə edilməsi demək olar ki, saniyələr içində əldə olunur. Hansı sahələrdə istifadə olunur? Maliyyə və mühasibatlıq sahəsində daha çox geniş istifadə olunur. Müəyyən bir hesabatların hazırlanmasında, əmək haqqıların hesablanmasında deyərdim ki, vergi tutulmaları falan filan. Yəni, bunların hamısında çox geniş istifadə olunur. İnsan resursları sahəsində çox geniş istifadə olunur. Dediyim kimi, bayaq gətirdiyim misaldakı kimi məzuniyyətlərin hesablanması, stajların hesablanması, onların dinamikası, onların izlənilməsi və s. Təchizat və logistika sahəsində yəqin ki, çoxumuz bunu bilirik. Bu malların giriş çıxışı, daha çox prixod və rasxodlar deyirik buna. Bunların giriş çıxışlarına nəzarət falan hamısı Excel-də çox rahat bir şəkildə istifadə eləyə bilərik. Analitika sahəsində, biznes analizlərdə, strateji analizdə və s. Ümumiyyətlə, Handex-in özündə də biz data analitikanı Rəşad Məlimgil çox geniş bir formada izah eləyir. Data analitika ümumiyyətlə günümüzün ən çox tələb olunan bir sahəsidir. Bugünkü günə hamı çalışır ki, data analitikanı öyrənsin. Çünki bu gələcəkdir. Həqiqətən də bu bir gələcəkdir. Və bugünkü gündə də biznes mühitində də çox geniş istifadə olunur. Həmçinin bank sektorunda da, FMCG sahəsində də, yəni qida sektorunda da, idarə etmə sahəsində də, belə deyək, yardımçı sahə vəzifələrini çıxmaq şərti ilə çox geniş istifadə olunur. Demək olar ki, mütəxəssis heyətinin hamısında Excel bilikləri tələb olunur. Keçid alaq, mən bir qısaca olaraq Excel-in interfeysi ilə sizi tanış eləyim. Bu Excel-in belə deyək interfeysidir. Sətirlərdən, sütunlardan və onun daxilində xanalardan ibarət. Üzr istəyirəm. Excel-i paylaşmamısınız. Siz təkcə slaydı paylaşmışsınız. Paylaşım eləyin ki, tam ekranı paylaşın ki, nasılsa görsənsin. Görsənir indi? Yo, screen share-i dayandınız Əhməd. Başa düşdüm. Görsənir? Aha, görsənir, bəli. Buyurun. Aha. Deməli, bu Excel-in bir interfeysidir. Çox, belə deyək də, rahat şəkildə istifadə olunur və bugünkü günü Excel-i bilməyən bir adam da, sıfırdan başlayan bir adam da özü hətta
açıb bunu rahat baş çıxarda bilər. Əsasən sətirlər və sütunlardan ibarətdir və onun daxilində xanalardan ibarətdir. Bu onun tab menyularıdır. Belə deyək. İlk menyu fayl menyusudur. Burada əsasən fayl haqqında geniş bir məlumatlar, info hissəsində geniş bir məlumat verilir. Home menyusu demək olar ki, ən çox istifadə olunan menyulardan biridir. Biz burada Excel-in ikinci menyusu sayılır və əsasən copy-paste əməliyyatları yerinə yetiririk. Xana daxilində olan hər hansısa bir məlumatın rəngini dəyişirik. Ondan sonra razmerini dəyişirik, yerləşdirmə yerləri və formatını dəyişə bilirik. Conditional formatting bu özü də bir Excel-in bir yeni, səhv eləmirəmsə 2013-cü ildən etibarən versiyalarında bu geniş istifadə olunur. Bu barədə Kamal müəllim geniş məlumat verəcək. Daha sonra bu hissədə belə insert menyusunda əsasən gəldikdə bu da çox istifadə olunan menyulardan biridir. Əsasən pivot table hissəsini, o barədə də geniş məlumatlar veriləcək. Dediyim kimi məlumatların emal olunması, məlumatların təhlil olunması üçün istifadə olunan bir tooldur. Chart hissəsi artıq bu vizuallaşdırma hissəsidir. Slicer hissəsi falan. Ondan sonra keçid alaq page layout hissəsi. Burada biz çap hissəsidir. Əsasən çap əməliyyatları hazır olan materialın, hazır olan bir məlumatın print edilməsi və bunun üzərində də istər ölçülərin dəyişilməyi, istər miqyasın dəyişilməyi, istər hər hansısa bir nömrələmə, sıralama hamısı bu menyu üzərində həyata keçirilir. Daha sonra keçid alaq mailing hissəsinə, formula hissəsinə keçid alaq. Bildiyimiz kimi Excel-də 450-dən artıq bir funksiya var və bunlar da alt qruplara bölünür. Maliyyə funksiyaları var, məntiqi funksiyaları var, mətn funksiyaları var, tarix funksiyaları var, axtarış funksiyaları var və s. Və bununla da biz funksiyalar, tətbiq elədiyimiz xanalarda funksiyalarla tanış ola bilərik. Onların gedişatı ilə bağlı burada vizual bir görünüşə baxa bilərik. Data hissəsində artıq bu hissə biz müəyyən bir source-larda, müəyyən bir database-lərdən məlumatların çəkilməsidir, məlumatların inteqrasiya olunmasıdır və onu inteqrasiya olunduqdan sonra da artıq data hissəsində onların belə deyək də emal olunması üçün istifadə olunan bir tab menyudur. Preview hissəsində biz əsasən istifadə eləyirik tərcümələrdə, bayaq Qaçay müəllimin də qeyd etdiyi kimi, biz hər hansısa bir mətin əlavə eləyiriksə, tekst əlavə eləyiriksə bunun tərcüməsini, kommentlərin əlavə olunmasını və çox halda istifadə olunan Protect Sheet, Protect Workbook, bu artıq belə deyək də məlumatların qorunmasıdır, onun şifrəyə salınmasıdır və istədilən məhdudiyyətlərin tətbiq edilməsidir. View hissəsində isə artıq biz burada məlumatların görünüş formasıdır, adından da bəlli olduğu kimi biz artıq burada görünüşü idarə eləyə bilərik. Bir də burada mən VBA barədə qısa bir şey deyim sizə, Alt F11 kombinasiyası ilə həyata keçirilir. Bu artıq Visual Basics. Burada əsasən user formlardan istifadə olunur. Düzdür, bu artıq deyək ki, advanced səviyyədə olan bir şeydir. Amma Excel-i dərinlikdən öyrənmək istəyən üçün çox mükəmməl bir əslində application-dır. Keçid alaq slaydımıza.
Hər şey qaydasındadır. Rəşad mənim. Bəli, bəli, qaydasındadır. Aha. Bu isə əmək bazarında MS Excel proqramına olan tələbdir. Bunu mən bir iş elanı saytından təsadüfi, random olaraq 100 vakansiyanı analiz eləmişik və bir 100 vakansiyada dediyimizdə burada sizi, belə deyək də, bütün sahələr toxunulub həmən bu 100 vakansiyanın içində, həm maliyyə sektorunun bir mütəxəssis elanının içində analizlər aparılıb, həm insan resursları, həm satın alma, həm adi bir ofis menedjer vakansiyasının da içində Excel biliyinə tələb olan hissədə belə bir məlumat əldə etmişik ki, fərz edin ki, 100 vakansiyadan 33% orta səviyyə tələb eləyir, 46% yaxşı səviyyə tələb eləyir, 21% isə əla səviyyə tələb eləyir və mən də insan resursları sahəsində çalışdığım üçün tam əminliklə deyə bilərəm ki, artıq illər keçdikcə bu dinamikada dəyişəcək. Mən əminəm ki, artıq yaxşı əla səviyyənin göstəriciləri ilə əvəz olunacaq. Çünki bugünkü günü əmək bazarında tələb çox böyükdür. Və istənilən bir, yəqin ki, iştirakçılar da hamısı bilir, bugünkü günü istənilən bir elanın iş elanı saytlarına girəndə yardımçı sahə istisna olmaqla istənilən vakansiyanın içində MS Excel, Word, daha doğrusu Microsoft Office, Word və Excel tələbləri var. Və bunu da biz görə bilərik. Və bu da bugünkü gündə olan 100 vakansiyasında olan bir göstəricidir. Excel-i bilmək bizə nə qazandırır? Excel-in bilməyi bizə nəyi qazandırır? Müasir əmək bazarında rahat iş tapmaq. Bugünkü günü belə bir reallıq var ki, artıq tək təhsil, yəni tək deyək istər bakalavr olsun, istər magistr olsun, tək diplom bizə iş tapmaqda kömək eləmir. Bugünkü gündə artıq əlavə bilikləri tələb olunur, əlavə bacarıq tələb olunur və Excel də bunun üçündə gözəl bir şansdır. Çünki dediyim kimi, bütün birinci slaytda sadaladığımız belə deyək də, nüanslar hamısı buna təsir edir. Kariyera yüksəlişi. Təbii ki, bugünkü günü işlədiyimiz mühitdə əgər sən hər hansısa bir istər Excel olmasın, başqa bir proqram bilirsənsə, sən artıq belə deyək də, rəhbərliyin gözündə, rəhbərliyin etimadı ilə sən artıq onun etimadını doğruldursan və bu da sənin üçün bir kariyera yüksəlişi ola bilər. Çünki sən digərlərindən fərqlənəcəksən, çünki sənin biliklərin digərlərindən üstün olacaq və buna görə də bu sənin yüksəlişin üçün bir alət ola bilər. Vaxtımıza qənaət edirik və daha optimal işləyirik. Bu da təbii ki, göz qabağında olan bir şeydir. Yəni, belə deyək də, bugünkü gündə 1 saat, 2 saata əvvəllər əgər 2 saatlıq işi, biz bugünkü günü Excel vasitəsilə dəqiqələr içində bunu görə bilərik, hətta saniyələr içində bunu görə bilərik. Bir də bu da bizim iş mühitində vaxtımıza qənaət edir və mütaliəmiz üçün daha çox vaxt olmasına şərait yaradır. İşlərin keyfiyyətinin artırmağı, mən bunu bununla bağlayardım ki, artıq insan belə deyək də, yanaşması artıq sənin yerinə belə deyək də, yəni kompüter hesablayır da. Yəni bu sənin işin keyfiyyətini artırır. Niyə görə? Çünki əvvəl sən bütün məlumatları manual daxil eləyirdinsə, bu da hər hansısa bir insan amili var da, yəni istər-istəməz səhv etmə ehtimalın ola bilər. Amma sən bir proqram vasitəsilə bunu edirsənsə, bunun riski demək olar ki, minimuma enir. Sürətli düşünmə, analiz etmə bacarığımız artır. Bu da təbii ki, belə deyək də, siz analizlər eləyirsiniz, siz məlumatları təhlil eləyirsiniz, siz
bir məlumatdan fərqli-fərqli istiqamətdə istifadə edirsiniz və bu da sizin təbii ki sürətli düşünmənizə gətirib çıxardır, analiz etmə bacarığınızı artırır. Yəni bunu istənilən bir adam yoxlaya da bilər. Yəni bu həqiqətən də belədir. Yəni sınanılmış bir şeydir. Bu beynəlxalq təcrübədə də yəni özündə əks etdirir bunları. Handex-i yəni bizi istənilən bu platformalarda da izləyə bilərsiniz. Hər hansısa bir sualınız varsa chat bölməsində ünvanlaya bilərsiniz. MS Excel ilə bağlı mənə aid olan hissəyə nə suallarınız varsa mən onların hamısını cavablandıra bilərəm. Çox sağ olun diqqətiniz üçün, diqqət ayırdığınız üçün sizə minnətdarıq. Vaxtınızı belə mütaliələrə sərf etdiyiniz üçün. Rəşad müəllim, bir əlavəniz varsa, bir deyəcəyiniz varsa? Yox, Orxan müəllim, əlavəm yoxdur. Təşəkkür edirəm sizə. Çox sağ olun. Biliklərinizi bizimlə paylaşdığınız üçün. Demək, mən kiçik bir şey haqqında məlumat vermək istərdim. Biz bu forumla bağlı olaraq bir endirim kampaniyası təşkil edəmişik. Bir dəqiqə. Mən açam. Okey. İndi ekranı paylaşıram. Hal-hazırda görsənir ekran. Demək. Bəli, görsənir Rəşad. Aha. Məqsəd nədir burada? Biz bu challenge-ı, bu layihəni Excel ilə bağlı olan hissəsin bir ay davam elətdirəcəyik. Yəni, hər həftə iki speakerimiz danışacaq. Məsələn, bu günləri indi təlimin sonunda bizdən 600-ün üzərində iştirakçı qeydiyyatdan keçirdik. Həmin iştirakçılar arasında 3 nəfər təsadüfi yolla seçiləcək. Həmin o 3 nəfərdən 1 nəfərə 100% endirim. İkinci adama 50% endirim və üçüncü adama isə 30% endirim biz Handex olaraq verəcəyik. Hansı ki, endirimdə sırf kontentə uyğun olaraq Excel ilə bağlı təlimlərdən birini olacaq. Yəni, posterdə də gördüyümüz kimi hal-hazırda Excel ilə bağlı 3 təlim var. Birincisi, ümumi, yəni general Excel. İkincisi, hansı ki, Microsoft-un bizə təqdim elədiyi Microsoft Office Specialist Expert. Yəni, MOSE deyə bir sertifikat var. Həmin sertifikat almaqla biz Microsoft-un Excel Expert olmuş oluruq. Üçüncü təlim isə bizdə mühasiblər üçün Excel deyə bir təlimimiz var. Hansı ki, bu təlimdə biz sırf mühasibatlıq sahəsində çalışan dostlar, yoldaşlar üçün bir təlim paketi yaratmışıq. Bu təlim paketinin açığı biz belə deyək də peşəkar mühasiblər arasında bir sorğu apardıq, online sorğu. Çünki Excel-in sırf mühasibatlıq sahəsində istifadə olunan əmrləri, alətlərindən burada tədris olunacaq. Həmin sorğu əsasında bir proqram təşkil edirik. İndi ümumi Kamal müəllimin belə deyək də danışığından sonra sonda bir təsadüfi seçmə yolu ilə belə deyək, 3 nəfəri seçəcəyik. Bir də ki, bir şey də vurğulamaq istəyirdim. Burada chat bölməsində biz paylaşmışıq. Bizim Facebook bir dəqiqə. Aha, Facebook linkimiz paylaşılıbdır. Açılsın. Bu nədir? Bizim Handex Facebook səhifəmizdə belə bir post var. Post nədir? Bu təlimə, bu foruma qoşulan istənilən hər kəs Handex-in məhsullarından birini, yəni təlimlərindən birinə 10% endirməlidir. Hansı ki, o form üçün qeydiyyat qoymuşduq. Qeydiyyat linki, həmin qeydiyyatdan keçənlərdən bir nəfər, hər kəs, istənilən hər kəs 10% endirməlidir. Məsələ nədir? Hansı bizim hansı istə link daha doğrusu Gmail göndərmişik. Həmin emaildə bizim məhsullarımız haqqında spikerlərin təqdimatları var idi. Orada bizim Handex-in məhsulları var. Həmin məhsullardan hansısa haqqında məlumat əldə etmək istəyirsinizsə, hansı ki Handex-in Facebook səhifəsinə daxil olaraq bu postun altına yaza bilərsiniz rəy formatında. Bizim komanda üzvlərimiz sizə ətraflı məlumat göndərəcəklər. Məsəl üçün orada data analitika var idi, Excel expert var idi, DAU sertifikatı var idi. Yəni oradakı adın eynisini kopyalayıb comment bölməsinə yazmaq kifayətdir. Siz həmin belə deyək, təlimə həm 10% endirməli edəcəksiniz, həm də tam ətraflı məlumat əldə etmiş olacaqsınız. Belə, mən də vaxta qənaət eləyək, kifayət qədər
bunlar haqqında məlumat verdim. Bizim növbəti spikerimiz olacaq Kamal müəllim. Kamal müəllimin mövzusu olacaq condition informatik haqqında. Hansı ki, Excel-in belə deyək, misal üçün şəxsən mən ən çox istifadə etdiyim alətlərdən biridir condition informatik. Kamal müəllim bizə condition informatikin tam incəlikləri haqqında məlumat verəcək. Buyurun mən. Salam əleyküm, səsim eşidilir. İlk öncə dəstəyinə görə Qaçay müəlliməm. Lap yaxşı. İlk öncə dəstəyinə görə Qaçay müəllimə, daha sonra təşkilatçılığa görə Rəşad bəyə təşəkkürümü bildirirəm və əlbəttə ki qoşulanlara. Mən Mustafayev Kamal, bakalavr təhsilini Fövqəladə Hallar Nazirliyinin Akademiyasında almışam, magistr təhsilimi İqtisad Universitetinin biznesin idarə edilməsində maliyyə üzrə bitirmişəm. Hal-hazırda Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Mühafizə Xidmətinin Şəxsiyyətli İşçilər Şöbəsinin inspektoru vəzifəsində çalışıram və həmçinin paralel olaraq Microsoft Excel üzrə təlimli edirəm. 3 ildən çoxdur ki, belə deyərdim, Microsoft Excel və onun add-insləri olan Power Query və Power Pivot haqqında təlim deyirib. Bugünkü mövzumuz, mən bir səhifəni paylaşım. Görsənir ekran. Görsənir. Bugünkü mövzumuz conditional formatting haqqında olacaq mənim danışdığım hissə və bu conditional formattingin ən fərqli hissələrindən biri, yəni new rule bölməsində, user formula bölməsindən olacaq. Əlbəttə ki, conditional formatikdən, Excel-dən az da olsa istifadə edənlər bilirlər ki, onun standartlarına görə biz istədiyimiz xanalara müəyyən bir şərti formatlama tətbiq edə bilirik və bu şərti formatlama tətbiq edəcəyimiz təqdirdə artıq formatlama bir müəyyən bir xanaya deyil, onun dəyərinə görə tətbiq edilmiş olur. Yəni, bu nə deməkdir? Tutaq ki, mən əgər bu cədvəlimdə maaşı 700-dən çox olanlara müəyyən bir format tətbiq edərək onu fərqləndirmək istəyirəmsə də, biz uyğun olaraq müvafiq ərazini seçib, daha sonra conditional formatik bölməsinə daxil oluruq. Burada grid zen hissəsindən, əgər deyirəmsə də 700-dən böyük, deməli 700-ü bura daxil edirəm. Mənə lazım olan formatların bəziləri burada var. Əgər özüm fərqli bir hissə tətbiq etsəm, custom formatı daxil olduram və istədiyim bir formatı uyğun olaraq seçirəm. Bu conditional formatingin bizə verdiyi bir özəllikdir, yəni onun standartlarıdır. Lakin bəzən bu bizə kifayət etmir və biz məcbur qalaraq özümüzdən müəyyən bir şərtlər tətbiq etməli oluruq. Bəs bu zaman bunun nə üstünlükləri var, bunu hansı məqamlarda tətbiq etmək mümkündür? İş orasındadır ki, əgər diqqətlə baxsaq, biz maaşı sütununa bunları tətbiq elədik. Okey. Ancaq məhz kimlərin maaşının 700-dən yuxarı olduğunu bilmək üçün biz yenə də cədvəl üzrə işləyəndə çox diqqətli olmalıyıq. Yəni, məsələn, baxmalıyıq ki, məsələn, Y5 xanasında əgər böyüksə də, deməli, 5-ci sətirdə kim dayanıb? Akim İsmail. Daha yaxşı olardı ki, elə tətbiq etdiyimiz şərti formatlamanı uyğun olaraq əməkdaşların adlarına tətbiq eləyək. Bunun üçün biz nə etməliyik? Ən sadə nümunələrdən ən mürəkkəbinə doğru çalışacağım ki, izah edim mən bunları. İlk növbədə bizə lazım olan sətirləri müəyyən edəcəyik. Bu sətirləri müəyyən etməkdən ötürü biz sizinlə müxtəlif şərti işarələrdən və ya formulalardan istifadə edəcəyik. Bəs bu formulalar hansılardır? Gəlin onlara baxaq. İlk növbədə qeyd eləmək istəyirəm ki, user formula hissəsinə daxil olanda, baxın, burada belə bir məlumat yazılıb. Format values where this formula is true. Yəni, biz bura elə bir formula yazmalıyıq ki, onun cavabı uyğun olaraq true ya da false olsun. Əgər bu formula mövcud xanada, hər hansısa bir xanada true cavabını alırsa, bu zaman şərti formatlama tətbiq ediləcək. Yox, false cavabını alırsa, bu zaman şərti formatlama artıq tətbiq edilməyəcək. Həmin bu qeyd elədiyim true və false-lar Excel-də məntiq ədədlər sayılır və bu məntiq ədədləri almaq üçün biz müəyyən simvollardan, bu simvollar yəqin ki, hər birimizə tanışdır, bərabər, bərabər deyil, böyük, böyük, bərabər və s. və müəyyən bir formulalardan istifadə edirik. Bu formulalar isə əksər vaxtı ya logical, yəni ya məntiqi formulalarımız olur, ya information formulalar olur. Əlbəttə, tətbiq edəcəyimiz formula mürəkkəbliyindən asılı olaraq orada siz istədiyiniz kombinasiyalarsınız. Ən əsası odur və ən yadda saxlamalı məqam ondan ibarətdir ki, nəticə etibarı ilə, yəni hansı kombinasiyadan istifadə etməyinizdən asılı olmayaraq, son etibarı ilə siz true və false cavabını alasınız.
Gəl ən sadə nümunəmizdə bu məsələyə baxaq. Deməli, mən istədim ki, 700-dən çox olan kimdə əmək haqqısı çoxdursa, onun məhz adlarına bu məlumatlarımızı tətbiq edək. Bunun üçün mən ne edirəm? Aydın məsələdir ki, həmin sətirləri müəyyən edirəm. Yazıram, bərabərdir. Daxil edirəm bu xanamı. Böyükdür. Neçədən? 700-dən. Gördüyünüz kimi məlumatım uyğun olaraq daxil oldu. Mən table-dan istifadə elədiyimə görə hal-hazırda əlavə sütunda yaradılmış oldu eyni zamanda. Və mən harada burada true nəticələrimi alıramsa da, deməli mənim həmin sətrim uyğun olaraq mən istədiyimdir və həmin sətirdə sadəcə B və C sütunlarına bu şərt formatlama tətbiq edilməlidir. Gəlin standart olaraq təkcə B sütununa tətbiq eləyək. Conditional formatik haqqında danışanda yadda qalması üçün mən həmişə belə bir ifadə işlədirəm ki, şərt formatlamanın birinci qızıl qaydası ondan ibarətdir ki, hara tətbiq edirsinizsə də mütləq şəkildə o ərazini birinci seçmək lazımdır. Burada mənim bir formulam var, gəlirəm, uyğun olaraq ərazimi seçirəm, conditional formatikə daxil oluram, daha sonra new rule deyirəm, buradan user formula və başlayıram bura formulamı yazmağa. Bura formula yazmağın mənfi tərəfi nədən ibarətdir? Burada avtotamamlama işi görünmür. Yəni biz əgər Excel-də hər hansısa bir xanasına gəlib, misal üçün bərabərdir today yazmaq formulası yazmaq istəyəndə bu bizə avtotamamlama ilə göstərilirsə, lakin conditional formatting-də bu belə olmur və həmin formulaların adlarını özünüz əllə tam dəqiq bir formada yazmalı olursunuz. Ona görə də əksər vaxtı biz tövsiyə edirik ki, həmin sətirləri müəyyən etdikdən sonra o formulanı bura copy-past yolu ilə əlavə edəsiniz. Yəni bu şəkildə gəlirəm formula barımdan copy edirəm, ərazimi uyğun olaraq seçdim, conditional formatting new rule, user formula bölməmdən formulamı past elədim. Gördüyünüz kimi daha sonra format hissəsinə daxil oluram, müəyyən bir formatlamamı seçirəm, OK düyməmi klikləyirəm, daha sonra OK düyməmi klikləyirəm və istədiyim nəticəmi almış olurum. Gördüyünüz kimi artıq bu bölmədə məlumatlar, yəni kimin maaşı doğrudan da 700-dən böyüksə də 5 sütununda uyğun olaraq rənglənmiş oldu. Əlbəttə tətbiq edəcəyimiz isə həmişə bir sütundan ibarət olmayacaq. Bunu biz istəyərik ki, bir neçə sütuna tətbiq eləyək. Lakin bir neçə sütuna tətbiq eləmək istəsək, bu zaman qabağımıza belə bir problem çıxmış olacaq. Gəlin onu bizə olaraq göstərək. İki sütunu seçirəm artıq. New rule deyirəm, user formula və uyğun olaraq formulamı past elədim, format dedim, range seçdim. OK, OK düyməmi klikledim. Gördüyünüz kimi 5 sütununa tətbiq edilsə də bu C sütununa uyğun olaraq tətbiq edilmiş olmadı. Səbəb isə nədən ibarətdir? Çünki əgər 5 sütununa belə deyərdim də, biz ərazimi seçəndə birinci başlayırıq 5 sütunundan ses sütununa doğru seçməyə və burada bizim aktiv xana adlandırdığımız sol yuxarı tərəfdə qalan xanamız olur. Bu isə B2 xanasıdır. Bu hissəyə formula past olunur. Daha sonra isə sağa və aşağı doğru sürüşdürülür. Mən istəyərdim bunu vizual olaraq sizə baxın bu qaydada göstərim. Yəni əslində biz bu formatda şərt formatlamamızı tətbiq edəndə bu hadisə baş verir. Excel gəlir uyğun olaraq həmin o xanamızı aradan ki, başlamışıq seçməyə, ora həmin formulanı yazır, yəni Y2 böyükdür 700-ümüzü yazır, gördüyümüz kimi, və uyğun olaraq bunu sağa doğru sürüşdürür və aşağı doğru seçilir. Gördüyünüz kimi, burada harada true aldıqsa da, doğrudan da həmin hissələrə şərt formatlama tətbiq edildi. Ancaq C sütununda bu ərazilərin hamısında true dəyərini almış oldu. Səbəb isə ondan ibarətdir ki, biz sağa doğru sürüşdürmə əməliyyatını yerinə yetirmişik deyən, artıq bizim buradakı məlumatımız Y, yəni maaşdan asılı deyil, F sütunundan asılı vəziyyətdə qalıb, yəni təhsilindən. Aydın məsələdir ki, müəyyən bir ədədi də tekstlə müqayisə edəcəyimiz təqdirdə biz düzgün nəticə ala bilməyəcəyik. Buna görə biz nəyi bilməliyik? Nisbi və mütləq xana anlayışını. Bu anlayış haqqında danışanda bunu həmişə daha rahatçılığı üçün vurma cədvəli üzərindən izah edirlər. Yəni, hamı tərəfindən başa düşülsün deyə. Vurma cədvəli yəqin ki, hamımız bilirik. Bunun yəni məntiqi hesablaması nəcər olacaq? Tutaq ki, bax, bu xanada bizim almaq istədiyimiz nəticə 4 uyğun olaraq vurulsun 6. Bunun üçün mən neyirəm? Yazıram, bərabərdir. Bu xanam uyğun olaraq vurulsun bu xanaya. Enter düyməmi klikləyirəm. İndi mən elə bir sabitləmələrimi tətbiq etməliyəm ki, bunu sağa və aşağı doğru sürüşdürəndə istədiyim nəticəni almış olum. Nəyi bilməliyik? Bilməliyik ki, sağa doğru sürüşdürmə zamanı bizim xanalarımızda uyğun olaraq sütunların artımı görünür. Gördüyünüz kimi, əvvəlcə A3 idisə də sağa doğru çəkəcəyim təqdirdə B3, daha sonra C3-ə dəyişmiş oldu. Əgər biz bu xanamızda
gəlib həmin A3-ün qabağını, yəni daha dəqiq desəm A-nın qabağını sabitləmə qoymuş olsaq, bu zaman sağa sürüşdürəcəyimiz halda artıq həmin xanadakı məlumatım dəyişməyəcək. Yəni bir növ sürüşdürmə zamanı nəyin dəyişməyini istəmiriksə də onun qabağını sabitləmə qoyuruq. Əgər sola sağa sürüşmə zamanı sütunların adları dəyişirsə, aşağı yuxarı sürüşmə zamanı sətirlərimizin nömrələri dəyişmiş olacaq. Uyğun olaraq aşağı sürüşdürəndə artacaq. Gördüyünüz kimi yuxarı sürüşdürəndə isə bu məlumatım azalmış olacaq. Aydın məsələdir ki, mən burada bax bu sarı xanaların dəyişməyini istəmirəm. Bunun üçün nə deyəcəm? Gəlirəm A-nın qabağını sabitləmə qoyuram ki, sağa sürüşdürəndə bu A sütunundakı məlumatlar sağa çəkilməsin. Üçüncü sətrimin qabağını sabitləmək qoymuram. Çünki aşağı sürüşdürəndə istəyirəm ki, bax, bu xanaların üzrə dəyişiklik baş versin. Və əks əməliyyatı B2 üçün edirəm. Yəni, sağa sürüşdürəndə sütunun dəyişməyini istəyirəm. Ona görə B-nin qabağını sabitləmək qoymuram. Ancaq aşağı sürüşdürəndə istəmirəm ikinci sətrimdən aşağı düşsün. Ona görə gəlib ikinci sətrimə sabitləmə qoymuş olacaq. Uyğun olaraq sağa və aşağı doğru sürüşdürürəm. İstədiyim nəticəni almış olurum. Qayıdaq indi bizim əsas nümunəmizə nəyə görə bu haqda danışdıq ona. Biz sizinlə qeyd elədik ki, formula bura yazıldıqdan sonra onu conditional formatın uyğun olaraq seçilmiş ərazinin hamısına kopya edir. Deməli, biz burada həm sağa, həm də aşağı doğru sürüşdürmə əməliyyatını yerinə yetirdik. Aydın məsələdir ki, məlumatımız deyir isə də daim marş sütunundan asılı vəziyyətdə qalsın, buna görə Y sütununun qabağına sabitləmə qoymaq məcburiyyətindəyik. Əgər istəyir isə sətirlər üzrə dəyişsin, onda ikinin qabağına sabitləmə qoymamalıyıq. Bu vəziyyətdə məlumatımız uyğun olaraq sağa və aşağı sürüşdürək. Gördüyünüz kimi artıq istədiyimiz biz nəticəmizi almış olduq. Yəni ərazilərimiz hər biri, yəni B və C sütunun hər ikisi uyğun olaraq Y sütunundan asılı vəziyyətdə qaldı. Deməli ki, mən bu əməliyyatımı yerinə yetirməmişdən əvvəl xatırladım ki, tətbiq olunan şərt formatlamanı silmək istəyirsinizsə də conditional formatı bölməsinə KL-RUS-a daxil olursunuz. Burada belə bir seçimlər olacaq. Ki, seçilmiş ərazidən təkcə conditional formatting sil, tətbiq olunan ümumi işitdən silinsin və yaxud da ki, təkcə bu table-dan. Mən gəlib təkcə bu table-dan məlumatımı uyğun olaraq sildim və indi gəlin yenidən tətbiq edək. Nə dedik sizinlə? Bizim burada bir formulamız var idi, onu kopya edirik. İstədiyimiz ərazini seçirik, conditional formatting uyğun olaraq new rule, user formula dedim və gəlib bu bölmədə past eləyəndə mütləq şəkildə Y2-nin qabağına sabitləməmizi qoyuruq, yəni Y-nin qabağını. Bundan sonra formatımı seçirəm, uyğun rəngi seçib, OK düyməni klikləyirəm və istədiyim nəticəni almış oluram. Bu formada biz artıq bildik ki, necə edə bilərik ki, bir məlumata əsasən, bir sütundakı məlumata əsasən digər sütunlarımıza şərti formatlamanı tətbiq edək. Bundan sonra mən tarix sütunlarına, yəni tarix dəyərini daşıyan sütunlara şərti formatlamanın tətbiq edilməsini göstərmək istəyirəm. Əlbəttə, bunun Excel-də belə deyərdim, standartları mövcuddur. Siz ədədlərə tətbiq elədiyiniz kimi də tarixlərə tətbiq edə bilərsiniz. Lakin bu məlumatlara görə digər sütunlara tətbiq eləmək istəyəndə artıq istədiyimiz nəticəni almaq mümkün olmur və biz yenə də formulalarımıza müraciət etməli oluruq. Gəlin təsəvvür edək ki, belə bir məlumatımız var və biz istəyirik ki, 2011-ci ildən əvvəl, 2015-ci ildən sonra işə qəbul olan əməkdaşlara şərti formatlama tətbiq edək. Bu bir növ between deyil, not between məntiqi ilə işləmiş olacaq. Bunun üçün gəlib mən neynirəm? Nə deyirəm? Mənim məlumatım ya, bax, bura daxil elədiyim tarixdən kiçik bərabər olmalıdır, çünki 2011-ci ildən əvvəl istəyirəm. Bura daxil etdiyim məlumatdan isə böyük bərabər olmalıdır. Əgər ya ifadəsini işləyirəmsə də, yəni daxil etdiyim şərtlərdən kisindən birinin doğruluğu mənə bəs edirsə, bu zaman OR formulasına istifadə edəcəm. Zatən daxil etdiyimin hər kisinin eyni anda doğruluğu mümkün deyil, çünki heç bir tarif 2011-ci ildən əvvəl, 2016-cı ildən sonra ola bilməz. Buna görə gəlirəm, bura formulamı yazıram. Biz sizinlə çalışacaq həmişə belə tətbiq edək və ümumiyyətcə mən tövsiyə edirəm ki, belə edəsiniz. Yəni, birinci cədvəlimizin qırağında yazın, uyğun sətirləri müəyyən edəndən sonra həmin formulanı sadəcə copy-paste edin. Nə dedik? Deyirəm ki, mənim bu tarixim uyğun olaraq ya kiçik bərabər də olmalıdır, bax, bura daxil etdiyim tarixdən vergül işarəmizi qoyuruq, ikinci şərtimizi daxil edirik, ya da ki, mənim bura daxil etdiyim tarix uyğun olaraq böyük olmalıdır ya da bərabər olmalıdır,
bax bura daxil etdiyim tarixdə. Mötərizəmizi bağlayaq, enter düyməmizi klikləyək. Gördüyünüz kimi 2012-ci ildir deyən false dəyərini aldıq. Doğrudan da biz bu iki tarix arasında olan məlumatımızın olmağını istəmirdik. İndi gəlin sabitləmələrimizə baxaq. Bir neçə sütuna tətbiq edəcəyimizə görə aydın məsələdir ki, cədvəldən hansı xananı götürdüksə də onun sütunlarına sabitləmə qoyacağım ki, daim o sütundan asılı vəziyyətdə olsun. Hansı məlumatları ki, buradan götürdük, onun nə sağa, nə daşağı sürüşdüləndə dəyişməyini istəmirəm deyən, yəni J2 və J3-ü hər iki tərəfdən sabitləmiş olacaq. Enter düyməmi klikləyib, aşağı doğru sürüşdürürəm və sətirlərimi baxıram. Doğrudan da gördüyünüz kimi 2011-ci ildən əvvəl, yəni 2010-cu ilin qabağına true yazıldı. 2015-ci ildən sonra burada 2017-ci il var, ona da true cavabını almış oluruq. Və artıq qaldı şərt formatlama hissəmiz. Uyğun olaraq formulamızı kopya edirik. Escape düyməsinə formulalardan çıxışımı elədim. Burada ABC sütunlarını istəyirik deyən gəlib mən 3 sütunumu seçirəm və vacib şərtlərdən biri nədir? Baxın, mən formulada ikinci sətrə istinadən başlamışam deyən, yəni bu formulanı kopya etmişəm deyən. Ona görə də ərazi seçiləndə mütləq ikinci sətirdən başlayaraq seçilməlidir. Yoxsa sizdə, belə deyərdim, əlaqə xətti üzrə deyil, diagonal üzrə getmiş olacaq. Gəldim ərazimi seçirəm. Conditional formatting, new rule, user formula hissəsi. Gəldim məlumatımı pəst elədim bura. Formatı seçdim, müəyyən bir formatlama, OK düyməmi klikləyirəm və bu formatlama bölməsində qeyd edəyim, mən sadəcə vaxt itirməyək deyən buradan standart olaraq fill xana rəngini seçmiş oluram. Əslində, siz istədiyiniz number format, fontun növündən və ölçüsündən başqa bütün dəyişikləri edə bilərsiniz. Gördüyünüz kimi, həm border, həm fill hissəsindən istədiyiniz məlumatları daxil etmək mümkündür. OK düyməmi klikləyirəm və istədiyim nəticəni almış oluram. Şərti formatlamanın yüzə formula hissəsinin üstünlüyü ondan ibarətdir ki, burada artıq sizin qarşınıza heç bir məhdudiyyət qoyulmur və siz istədiyinizi sadəcə müəyyən formula kombinasiyalarından istifadə edərək yerinə yetirə bilərsiniz. Gəlin belə bir nümunəyə baxaq. Bizim hal-hazırda əlimizdə belə bir cədvəlimiz var. Bu cədvəldə məqsəd nədir? Bizim layihələrimiz də onların başlama tarixləri var və bitmə tarixləri var. Biz istəyirik müəyyən edək ki, onların hansı eyni zamanda baş verir. Yəni, misal üçün, Delta layihəmizə başlamışıq 26 avqusta, bitirmişik 12 sentyabr. Daha sonra Suen layihəmizə başlamışıq 15 sentyabrda. Bu deməkdir ki, bunlar kəsişmir. Ancaq mən sualtı və mövsüm layihələrimə baxanda görürəm ki, biri 1 oktyabrda başlayıb, 18 oktyabrda bitib, digəri isə 15 oktyabrda başlayıb və 30 oktyabrda bitib. Yəni, mənə bu layihələrin içindən məhz bu ikisini seçməyə lazımdır ki, mən başa düşüm ki, bu məlumatlarım mənim nədir? Uyğun olaraq, yəni eyni vaxtda hər ikisi paralel olaraq getmiş olacaq. Burada isə kəsişmədə 3 günüm var. Bunu mən necə müəyyən edə bilərəm? Belə bir üsulla bunu yerinə yetirmək mümkündür. Sum product formulasının massivliyindən istifadə edəcəyik bunun üçün. Biz nəyə bilirik sizdən? Biz bilirik ki, məsələn, bura daxil etdiyim tarix hər hansısa birinin aralığındadırsa, bax, tutaq ki, hər hansısa birini götürək, 26 sentyabr, 26 avqust. 26 avqust bu ərazimizdə cəmi bu kişinin aralığına daxildir. Digər aralıqlara daxil deyil. Baxıram digərinə görürəm, məsələn, 29 sentyabr götürək, bu da təkcə bax bu kişinin aralığına daxildir. Ancaq 18 oktyabrı götürəcəyim təqdirdə görürəm ki, bu məlumatım həm mənim bu hissəmin aralığına daxildir, həm də bu aralığıma daxildir. Ona görə bu məntiqdən gedərək belə bir əməliyyat yerinə yetirmiş olacaq. İlk növbədə nəyə yoxluyuruq? Yazıram ki, mənim məlumatım bərabərdir sum product. Formamızı daxil edirik. Bunun massivliyinə görə bundan istifadə edirik. Daxil edirəm mənim, baxın, buradakı xanamı, deyirəm ki, mənim buradakı xanam daim olmalıdır, kiçik və bərabərdir. Və bu məlumatımı yazanda diapazonu ümumi daxil edirəm ki, bütün xanalarımla eyni anda məlumatımı yoxlamış olsun. Bu formulanı aşağı doğru sürüşdürəcəyimə görə, belə deyərdim, bunun üçün neynəyəcəm? Gəlirəm, bu ərazimi hər iki tərəfdən sabitləyirəm və bu hissədə ancaq sabitləyirəm S4-ümü. Sətki aşağı sürüşdürəndə S4 uyğun olaraq dəyişmiş olsun. Mötərizəmi bağlayıram, vurma işarəmi daxil edirəm, mötərizəmi açıram və buradakı məlumatımı yoxluyuram. Böyük və bərabərdimi? Baxın, bu ərazidir. Burada da eyni bir məntiq istifadə edirəm.
hər iki tərəfdən bunu sabitlədim. Burada isə təkcə desktopumu sabitləyirəm. Mötərizəm bağladım, bir də bağlayıram. Enter düyməmi klikləyirəm və uyğun olaraq aşağı sürüşdürürəm. Gördüyünüz kimi bu müqayisə belə deyərdim də müəyyən bir aralıq məntiqindəndir. Yəni filan tarixdən böyük, filan tarixdən kiçik olan. Və burada əslində əməliyyatlar necə yerinə yetirilir? Gəlin ona baxaq. Müəyyən bir məlumatımı, mən S4-ümü aralıqla yoxlayanda onun əvəzində cavab olaraq true və false-larımı almış oluram. Yəni, daha dəqiq belə bir eləyək. Formula daxilində formulanı hesablamaqdan ötürü biz F9 və FNF9 kombinasiyasından istifadə etməli oluruq. Gördüyünüz kimi daxil elədim, bütün məlumatlarımı true yazıları göstərmiş oldu. Digərində gəlin yoxlayaq, baxaq. Uyğun olaraq məlumatımı seçdim. Və burada da true və false-larımı uyğun olaraq tapıram. Vurma əməliyyatı true-nu true-ya, uyğun olaraq false-u true-ya vurur. Və biz bilməliyik ki, məntiqi ədədlərin əslində bir ədəd qarşılığı var. True dəyərimiz bizim üçün 1, false dəyərimiz üçün uyğun olaraq 0 anlamını verir. Və biz nə zaman 1, nə zaman belə deyərdim, daha böyük nəticəmizi almış oluruq. True dəyəri true dəyərinə harada vurulursa da orada 1 alacaq. Yerdə qalan bütün hallarda 0 nəticəsini alacaq. Çünki bilirik ki, 0-ı nəyə vursaq, yəni false-u nəyə vursaq, cavab olaraq 0 cavabımız alınacaq. Burada isə normal halda, əgər daxil edilən tarixlər cəmi bir aralıqdadırsa da, cavabımız bir alınır. Yox, hər hansısa bir tarix iki aralığa daxildirsə də, söhbət başlama və bitmə tarixlərindən gedir. Bu zaman iki cavabını alırıq. Yəni, bizə də görürsünüz ki, bu sətirlərim lazımdır. Formulamı isə sonuç cavabı true və ya false olmalıdır. Nə edəcəm? Gəlib deyəcəm ki, sum product-ın cavabı böyük olmalıdır birdən. Aşağı doğru sürüşdürürəm. Hardan birdən böyüksə də bizə lazım olan sətirlər olardı. Uyğun olaraq true cavablarını almış olacaq. Bundan sonra nə edəcəyik? Gəlirəm, formulamı kopya edirəm. Ümumi cədvəlimin hamısını da seçmək olar. Əsas olan odur ki, 4-cü sətri istinad edib deyən 4-cü sətirdən başlayaraq seçək. Uyğun olaraq conditional formatting, new rule, user formula. Gəldi bura formulamızı paste elədik və tutaq ki, bizə lazım olan müəyyən bir rəngimizi seçdik. OK düyməsini klikledik. Gördüyünüz kimi şərti formatlamamız istədiyimiz kimi tətbiq olunmuş oldu. Keçək digər nümunəmizə. Bu bizim müqavilə, belə deyərdim, üslunda olacaq bir izahımızdır. Gördüyünüz kimi, bax, belə bir cədvəlimiz var. Burada icraçılarımızın uyğun olaraq adları göstərilmiş olur. Hansı şəhərdə, hansı şirkətlə müqavilə bağlanıb, müqavilənin nömrəsi nədir və müqavilənin bitmə tarixi nədir? Biz gəlin artıq burada eyni əraziyə bir neçə şərti formatlama tətbiq edək. Formulaya görə və ümumi sətirləri əhatə edəcək bir şəkildə. Nəyə bilərəm? Deyərəm ki, hansının müqavilə tarixi hələ davam edirsə, onu mənim üçün yaşıl rənglə göstərsin. Hansının, belə deyərdim, müqavilin bitmə tarixi bugündürsə, xəbərdarlıq üçün sarı ilə göstərsin. Hansılar artıq bitibsə də, tutaq ki, onları artıq ağ fonda saxlasın. Mənə davam edənləri göstərilməyə lazımdır. Bunun üçün nə edəcəm? Əlbəttə ki, bir müqavilənin bitmə tarixi əgər mənim bu günümdən böyükdürsə də, bu o deməkdir ki, bu hadisə hələ gələcəkdə baş verəcək və mənim müqaviləm hələ davam edir. Ona görə yoxlama bax bu qaydada getməlidir. Daxil edirəm uyğun olaraq yekxanamı, deyirəm məlumatım böyükdürmü today-imlə. Mötərizəmi bağladım, enter düyməmi klikləyirəm. Uyğun olaraq cavabımı bax bu formada almış oluram. Baxıram, harada nəticəm mənim trudursa da, doğrudan da müqavilənin bitmə tarixi, baxın, 15 sentyabrdır, hələ bunun bitməyinə, yəni bir neçə müddətim qalıb. Növbəti bir nümunəyə baxacağım təqdirdə fərqli bir formada eləyəcəm. Gəlin, istəyirsiniz birinci bunu tətbiq eləyək biz. Cədvəlimə xüsusi əlavə edilməsin deyən sağ tərəfdən bu məlumatımı yazım və hər kisi qalmış olsun. Bu məlumatım böyükdürsə də today-imdən mötərizəmi bağladıq. Uyğun olaraq aşağı doğru sürüşdürürük. Bizə lazım olan sətirlər seçilmiş olur. Və yaxud göstərdiyiniz kimi sadəcə bilirik ki, ümumi əraziyə tətbiq olunur deyən burada nə etməliyik? Yes-tunu sabitləməliyik. Aşağı doğru sürüşdürürəm. Harada bu günümə bərabərdirsə də ona isə fərqli şərt formatlama tətbiq edəcəm. Və bu zaman nə etməliyəm? Göstərməliyəm ki, mənim Y2 xanam yaddan çıxmamış sabitləyirik Y2-mizi. Uyğun olaraq bərabərdir. Today-imizi ötərizəm bağladıq. Enter düyməmi klikledim. Aşağı doğru sürüşdürürəm və burada true cavabını alıram. Görürəm ki, doğrudan da 2 sentyabrdır. Baxaq indi nəticəmizə. OK.
gəlirəm ərazimə uyğun olaraq, yəni formulamı buradan kopya elədim. Baxın, bunu bu hissədə bir çox istifadəçi belə deyərdim də bəzi yanlışlıqlar edir. Gəlir bu formulanı buradan kopya eləyəndən sonra digər xanalara istinad keçməyə çalışır və bu zaman başlanılır ərazi seçməyə. Bunu düzgün şəkildə bu qaydada eləməlisiniz. Gəlib seçəndən sonra formula bu aradan Ctrl-C deyərək kopya etdiniz, daha sonra Escape düyməsi ilə çıxış etməlisiniz ki, başqa belə deyərdim ərazilərə keçid alınmasın. Bundan sonra nə edirəm? Gəlib müvafiq cədvəlimi seçirəm. Conditional formatting, new rule, use a formula. Gəldim, seçdim. Dedik ki, istəyirik ki, yaşıl rəngdə olsun. OK düyməni klikledik. OK düyməni klikledik. Bildik ki, hansı müqabilələrimiz hələ davam edir. Daha sonra yenidən artıq bu formulamı kopya edirəm. Müvafiq ərazimi seçirəm. Conditional formatting, new rule, use a formula. Paste elədim. Format dedim. Sarı rəngimi seçək. OK, OK düyməmizi klikledik. İstədiyimiz nəticəni aldıq gördüyünüz kimi. Lakin şərt formatlama tətbiq ediləndə bəzən belə bir istək yaranır ki, mən müəyyən bir hissəmlə onu aktivləşdirə bilim. Yəni, istədiyim zaman şərti formatlamam tətbiq edilsin, istədiyim zaman tətbiq edilməsin. Bunu ən optimal şəkildə etməyin üsulu, baxın, bu formadadır. Gördüyünüz kimi, mən H1 xanamda belə bir hissə ayırmışam. Mən indi istəyirəm, burada X qoyulacağı təqdirdə bu məlumatım görsənməsin, check qoyulacağı təqdirdə isə şərt formatlama, belə deyərdim də, tətbiq edilmiş olsun. Bunun üçün nə edirəm? Gəlib əlavə bir şərt daxil edirəm cədvəlimə və deyəcəm ki, əgər mənim məlumatım, bax, bu hissədə bu məlumatıma bərabər olarsa da, o zaman mənim şərti formatlamamı dayandır. Yəni, digərlərini tətbiq eləmir. Gəlin, baxaq, bu hansı formada mümkün olacaq. İlk növbədə, bax, buradan da bunu kopya eləyim. Seçirəm ərazimi uyğun olaraq. Uyğun olaraq ərazimi seçirəm. Conditional formatting-ə daxil oluram. Və ilk növbədə gəlin, manage rule-dan tanış olaq. Manage rule hissəsində əraziyə tətbiq olunmuş bütün şərti formatlamalarımız bizim üçün görsənmiş olur. Və burada bir neçə seçənək var, deyə bilərsiniz, ümumi işdə tətbiq edilmiş, bu table-a və digər bütün şərt kitlərə tətbiq edilmiş, baxın, şərti formatlamaları biz hamısını bu qaydada görə bilir və müvafiq dəyişikliklərimizi də edə bilirik. Hal-hazırda disable deyəcəm və belə bir şərti formatlamanı bu bölməyə əlavə edəcəm. Deyəcəm ki, əgər mənim bu xanamın məlumatı X-ə bərabərsə də bu zaman şərt formatlamanı dayandır. Bunun üçün seçirəm bunu, conditional formatting, highlight cells, gəlin, belə deyərdim, elə text content-lə etməyə çalışaq. Gördüyümüz kimi, baxın, X dəyərim burada formalaşmış oldu, yəni məlumatım X-ə qalıbsa da custom formatımdan heç nə tətbiq etmədim. Demək istəyirəm. Bunun üçün ancaq müəyyən bir şərti formatlama tətbiq olunur deyəm, bunu hər hansısa bir formula ilə yazmağımız daha yaxşı olar. Formulamız isə nə formada olmuş olacaq? Çünki biz bu məlumata istəsən, baxın, ümumi, belə deyərdim də, başqa bir cədvələ tətbiq eləmək istəyirik. Nə yazacağım? Deyəcəm ki, mənim məlumatım bərabərdir. Bax, bu xana bərabərdirsə də dırnaq içində həmin bu işarəyə. Uyğun olaraq true cavabımı alıram. Aydın məsələdir, H1-i gəlib burada sabit deyirəm. Və gəlib nə deyirəm olamı kopya eləyəndən sonra uyğun ərazimi seçirəm. Conditional formatting, new rule. Gəldim, user formula sistemində bu məlumatımı daxil elədim. Deyirəm, əgər mənim məlumatım X-ədirsə, bu zaman heç bir format tətbiq eləmək. Gördüyünüz kimi, no format set hissəsini saxlayıram. OK düyməmi klikləyirəm, heç nə baş vermədi. Manage rule hissəsinə daxil oluram və burada stop if true hissəsinə check qoyuram. Bu nə deməkdir? Bu o deməkdir ki, baxın, bu şərt mütləq şəkildə birinci olmalıdır. Ki, əgər mənim məlumatım burada true-dursa da, sən təkcə birincini yerinə yetir və stop if true, yəni true olacağı təqdirdə digərlərini artıq yerinə yetirmə. Fikir verirsiniz, şərt formatlamam yoxdur. Gəlib bu məlumatıma check qoyan kimi yenidən şərt formatlamam yaranmış olur. Bunun isə baş vermə səbəbini bir daha izah edək. Fikir verin, bax bu şərtim mənim mütləq şəkildə birinci olmalıdır. Heç bir format seçməmişik. Deyir, əgər buradakı mənim məlumatımın cavabı true-dursa da, dayan və digərlərini yerinə yetirmə. Əgər false-dursa da, aydın məsələdir ki, burada dayanmayacaq və gedib digər formatlamalarımı yerinə yetirmiş olacaq. Baxın, bu formadır. Keçək conditional formatikdə yaranan digər problemlərə.
yəni nə formada problemlər yarana bilər, conditional formatting bizə nə vaxt mane ola bilər? Əlbəttə hər bir gözəl alətin özünə məxsus bir mənfi xüsusiyyətləri olur. Təəssüf etsək də bunu mütləq şəkildə qeyd etməliyik. Gəlin ilk növbədə bax bu cədvəlimizə müəyyən bir şərt formatlamaları tətbiq edək. Tutaq ki bizə burada belə bir listimiz var. Biz istəyirik ki mebel deyəcəyimiz təqdirdə uyğun olaraq mebellərim seçilsin. Gəlib burada dəyişib məişət texnikası deyəcəyim təqdirdə uyğun olaraq məişət texnikam seçilsin və s. Bunun üçün nə edirəm? Əlbəttə ki müvafiq ərazimi seçirəm. Fikir verin artıq qırağa yazmadan eləyəcəm. Çünki bu çox sadə bir hissədir. Həm də bir maraqlı məqamı göstərmək istəyirəm. New rule deyirəm, user formula deyirəm və hansı məlumatım? Baxın, mənim bu bölmədə yazıram, bərabərdir bu xanam, uyğun olaraq bərabərdir bu xanama. Fikir verin, standart halda siz Excel xanasında müəyyən bir məlumat yazanda o, belə deyərdim də, nisbi xana kimi gəlir, mütləq xana kimi gəlmir, yəni dollar işarələrsiz gəlir. Ancaq conditional formattingdə məhz quruluş cəhətdən belə yaradılıb deyən, artıq sabitləmələriniz hazır bir formada olur. Buna görə də sizə lazım olmayan hissədən yığışdırmaq məcburiyyətində qalsınız. Bizə hardan lazım deyil. Mən aşağı sürüşdürəndə istəyirəm ki, kateqoriyalarım uyğun olaraq dəyişsin. Buna görə də 2-nin qabağını sabitləməni götürürəm. Müəyyən gəlin format tətbiq eləmiş olaq. OK düyməmi klikləyirəm. OK düyməmi klikləyirəm. İstədiyim nəticəni alıram. Məsələn, məişət texnika vəzində mebeli seçdim. Mebel oldu. Elektronikanı seçdim. Elektronik oldu. Daimi olaraq bu xana istinad edib deyən bu əməliyyatım apardı. Daha sonra nə edirəm? Deyirəm, oxunaqlığı artırmaq üçün mənim hər bir, tutaq ki da, məsələn, Bakı yazılıbsa da bura məlumat, Bakıdan sonra müəyyən bir xətt qoymuş olsun, Gəncə burada bitirsə də Gəncədən sonra müəyyən bir xətt qoymuş olsun bu qaydada. Bunun üçün nə edirəm? Bax, belə bir, yəni mənim məqsədim nədir? Həmin sətirləri müəyyən edeyim. Necə müəyyən edərəm? Baxın. Bu məlumatlar ardıcıl gəlir, düzdürmü? Bu nə deməkdir? Yəni, istədiyim xananı götürsəm, yuxarıdakı məlumat, aşağıdakı məlumata bərabər olmuş olacaq. Razılaşarsınız ki. Yəni, bu məlumat bərabər də ondan aşağıdakı məlumata. Buradakı məlumat ondan aşağıdakı məlumata. Harada bərabər deyilsə, bu o deməkdir ki, bu sonuncu məlumat, yəni ondan sonra dəyər dəyişib və həmin hissəyə şərt formatlama tətbiq eləyəcək. Bunun üçün bu qaydada yazıram. Deyirəm, bu xanam bərabər deyil. Birinci kiçik, sonra böyükdür işarəsi, aşağıdakı xanaya. Aydın məsələdir ki, 5 sütununun daim sabit qalmağını istəyəcəyik deyən, ona görə B-yə sabitləməni tətbiq edirik və bunu aşağı doğru sürüşdürürük. Gördüyünüz kimi, bax, sonuncu Bakıda true almışam, sonuncu Gəncədə true almışam və s. Bunu da fərqləndirmək üçün nə edirəm? Gəlib bu formulamı kopya eləyəcəm, uyğun olaraq ərazimi seçəcəm. Conditional formatting, new rule, user formula, gəldim, pəstələdim. Formatımı seçdim. Border tətbiq eləyək, təkcə aşağı xəttinə və border rəngini də gəlin qırmızı eləyək, fərqliyi göstərək deyək. OK dedim, OK düyməmi klikləyədim, səhvləməsə borderimiz qırmızı olmadı, ancaq qalsın, rəngini uyğun olaraq dəyişə bilmədim. Gördüyünüz kimi, baxın, harada sonuncu məlumatım varsa, o formada əlavə edildi. Və sonda miqdar hissəsinə müəyyən bir şərt formatlamada tətbiq edə bilərik. Gəlin, bu da bizim icon setlərimiz olsun, müvafiq bir icon setlərimiz seçək. Bu formada tətbiq edildi. İndi bunun burada yaranacaq problemlər nədən ibarətdir? Qeyd edeyim ki, əgər sizin tətbiq etdiyiniz hissə, yəni belə deyərdim, şərti formatlama cədvələ tətbiq olunubsa, Excel-də cədvəl və xanalar toplusu əslində təmiz ayrı-ayrı anlayışlardır. Siz bunu rahat şəkildə haradan bilə bilərsiniz. Cədvəlin üzərində gələndə table design, baxın, bu hissədə göstərilibsə, bu deməkdir cədvəldir. Yox, əgər göstərilməyibsə, deməli ki, bu cədvəl deyil, xanalar toplusudur. Yəni, cədvəldə bu problem yaranmır, ancaq xanalar toplusundan işləyəndə, yəni standart halda qeyd edəcəyən problemlər yaranmış olur. Söhbət nədən gedəcək? Əlbəttə ki, bu cədvəli hazırlayandan sonra müəyyən bir dəyişiklik burada etmək məcburiyyətində qala bilər. Tutaq ki, gəldi, müəyyən bir əməliyyatımızı sildik, müəyyən sətrə əlavə elədik və s. Gəlin, ilk növbədə hal-hazırda şərt formatlamanın necə olduğuna baxaq. Gördüyünüz kimi, 3 şərt formatlamam var və indi gəlib dediyim əməliyyatları yerinə yetirək. Misal üçün, bir sətri sildim, gəldim aşağıda o birisi sətri sildim. Artıq formulalarda referenslərin yaranmağı sizə müəyyən bir mesaj olmalıdır və yaxud gəldim burada müəyyən bir iki sətir əlavə elədim. Bura müəyyən bir məlumatlarımla doldurdum. Gəlin, tutaq ki, yuxarıdakı məlumatları doldurmaq istəmişik və s. Baxın, bir neçə əməliyyat yerinə yetirmişəm. Hətta 3-4 əməliyyatda belə deyərdim və buna 10 saniyəm gedib. Gəlin, baxıq görə hansı dəyişikliklər baş vermiş olacaq. Deyirəm, manage rule, this worksheet.
Fikir verirsiniz, mənim baxın, ərazilərim, görün, ortada sətirlər silinib deyən, neçə yerə bölünmüş oldu. Burada bəzilərində xəta yarandı. Dəfələrlə belə deyərdim də, dublikatları yaranmış oldu həmin bu məlumatlarımın. Bu isə həmin conditional formattingin xanalar toplusuna tətbiq ediləcəyi zaman qabağımıza çıxan problemlərdən ibarətdir. Və iş orasındadır ki, əgər siz bundan daha çox istifadə etməyə başlasaz, bu zaman qabağımıza daha çox problemlər çıxacaq. Əslər olsun ki, conditional formattingin çox tətbiq olduğu yerlərdə və ələxsus da əgər bax, belə bir problemlər yaranıbsa da, bu zaman Excel failində müəyyən bir donmalar baş verə bilər. Və bu donmalar baş verməsində deyən, belə deyərdim. Buna görə biz bunun bir qabaqlayıcı tədbir görməliyik. Bu zaman nə tövsiyə edirlər və biz bu tədbiri necə görə bilərik? İş orasındadır ki, cədvəlimizdə hansı dəyişikləri etməyimizdən asılı olmayaraq, adətən birinci sətirdəki formatlama daim standart olaraq qalır. Yəni, heç kim, %99% ehtimallarda birinci sətirin üstünə heç bir məlumat əlavə eləmir və yaxud heç bir məlumatı silmir. Bunun üçün siz necə eləyəcəksiniz? Çıxırıq buradan. Birinci sətirdən başqa, baxın, mən digərlərində tətbiq olunmuş şərti formatlamanı gəlib silirəm. Conditional formatting dedim. Clear rules-dan, clear rules from selected cells deyirəm. Gördüyünüz kimi silinmiş oldu. Və daha sonra bir çoxumuzun kistikə kimi tanıdığı format painter bölməsindən istifadə edəcəm. Nəyə girəm? Gəlirəm birinci sətirimi seçirəm buradan. Seçdim format painter-mi. Conditional formatting-in özü də bir format olduğuna görə, ona görə bax, bu hissə həm də ona aiddir. Və başlayıram ümumi cədvəl ərazimi seçməyə. Şərt formatlamam tətbiq edildi. Formalarımda problem yaransa da biz bilirik ki, onsuz bu formulanı buraya yazmaqda bizim məqsədimiz vizual olaraq onu görməkdir. Yəni, burada hər hansısa bir yanlışlıq şərt formatlamaya tətbiq edilməyəcək. Ona görə copy paste edirik. Və indi baxaq görək ki, əvvəlki problemimiz qaldı ya yox. Manage rule-a gəlirəm və this worksheet deyəcəyim təqdirdə gördüyünüz kimi ilk halda necə bizim məlumatımız 3 şərt formatlamadan ibarət idi. İndi də həmin o 3 şərt formatlamadan ibarət olmuş oldu. Baxaq digər bir nümunəmizə, bu əməkdaşların, belə deyərdim, yubileylə bağlı bir nümunələri olmuş olacaq. Tutaq ki, bizim məqsədimiz var ki, bizim əməkdaşlarımıza hər bir yubileylərində, yubiley deyəndə nə nəzərdə tutulur, 25, 30, 35, 40, 45 yaşlarında müəyyən bir hədiyə edək. Bunun üçün biz nə etməliyik? İlk növbədə bu formulanın hesablanma məntiqini sizə göstərmək istəyirəm. Gördüyünüz kimi burada təvəllüd artıq qeyd olunub və mən mövcud bu ilin axırına qədər olan, belə deyərdim, əməkdaşlarım, yaşını müəyyən eləmək istəyirəm. Belə bir formulamız var bizim, dated if adında. Bu formulanın işi nədən ibarətdir? Gəlin elə onu vizual olaraq böyründə həm də yazım. Excel-də bu standart halda çıxmayan bir formuladır. Ya, lakin əgər siz dated if və mötərizatsız qabağıza çıxmış olacaq, iki tarix arasında fərqi tapır. Və son başlanğıc tarix istəyir, son tarix istəyir, sonda isə belə deyərdim, necə hesablama aparsın. Ya yazacağınız halda tam illərdəki fərqi tapmış olacaq. Başlanğıc tarixim aydın məsələdir, təvəllüddür. Son tarixim isə nədir? Mən deyirəm ki, cədvəlimə nə baxsam, bu ilin axırına kimi tamam olan məlumatı istəyirəm. Ona görə də dinamik olaraq bu ilin axırını daxil eləmək üçün belə bir iş görəcəm. Deyirəm, date, yerimi götürsün year formulasının köməkliyimlə, bu günümdən. Mansım aydın məsələdir ki, ilin son günü 12, belə deyərdim də, 31 dekabr olur, yəni 31-12-ci ay ilimiz sadəcə dəyişir. İlimin dəyişkənliyini buradan təmin etmişəm. Ayım uyğun olaraq 12 qalacaq, deyimsə 31. Mötərizəni bağladım, vergülümü qoyuram və bura artıq həmin parametrimi, yəni son parametrimi yazmış oluram. Yəni tam illər arasındakı fərqi tapır. Bu o deməkdir ki, bu ilin axırına kimi İsmailov Əlinin 31 yaşı olacaq, Əliyeva Türkiyənin 34 və s. O elə burada yazılan formula, burada yazılandan eyni bir şeydir, gördüyünüz kimi. İndi mən nəyə edəcəm? Mən istəyirəm ki, bu məlumatlardan 35, 40, 45 və s. olanları tapım. Bu ədədlərin hamısının özəlliyi nədir? 5-ə tam bölünə bilmə qabiliyyətləri. Buna görə də götürüb məlumatımı 5-ə bölmə zamanı, qalıqları neçə alınırsa onları tapacaq. Bunu da mod formulasının köməkindən edirik. Yazıram mod. Number-ım uyğun olaraq bu ədədimdir. Bölünənim isə 5-dir. Aşağı doğru sürüşdürürəm və istədiyim nəticəmi almış
oluram. Baxın, harda yubiley tamam olursa da aydın məsələdir, 5-ə bölmə əməliyyatı tam olaraq gedir və cavab olaraq biz 0 nəticəsini almış oluruq. Bu məlumatımı gəlib bərabərləşdirərəm 0-la, harda 0-a bərabərsə də true ver və adlara tətbiq edəcəyimə görə burada əslində sabitləmə yerini itirməsəz də olar. Nəyə görə? Çünki bir sütuna cəmi tətbiq edəcəyik, elə gənin qalsın bu formada. Aşağı doğru sürüşdürəm, fikir verin, harda true-larım varsa o əməkdaşların yubileyləridir. Gəldim uyğun olaraq formulamı kopya edirəm. Üçüncü sətirə istinad gedib deyən üçüncü sətirdən başlayaraq seçdim ərazimi. Conditional formatting new rule, user formula. Pəst edirəm. Format. Uyğun olaraq gən formatımızı seçək. Okey düyməm klikledim, okey düyməm klikledim, istədiyimiz nəticəni almış olduq. Biz bilirik ki, biz bu illəri İsmailov Leyla, Yaqubov Günel və Balakiyev Namidə müəyyən hədiyə etməliyik. Baxın bu formada. Və son nümunəmizə də baxaq. Son nümunəmizdə isə biz deadline-ın istər fərqi yoxdur artıq bu istənilən bir işlərdə, bütün sahələrdə istifadə oluna bilər. İzlənməsi barədə danışacağıq. Haradasa müqavilə ilə oxşar bir tapşırıq keysi olmuş olacaq. Lakin burada da biz fərqli əməliyyatlarımızı yerinə yetirəcəyik sizinlə. Baxın, belə bizim nümunəmiz var, əməkdaşlarımız da onların vəzifələridir. Deadline, yəni müəyyən bir işə başlama tarixləri var. Onlara müddət verilib ki, sən bunu bax, bu vaxtda bitirməlisən. Biz isə uyğun olaraq belə bir cavab almaq istəyirik. Deadline müddətin bitmə tarixində, adı məsələdə bitmə tarixlərini, cari vəziyyətdə isə bu qaydada. Tutaq ki, deadline-ımız misal üçün 30 gündür bitib, ya deadline-ımız bugün bitir, ya deadline'ın bitməsinə tutaq ki, son bir gün, iki gün qalıb ki, biz onu diqqətə alaq həmin məlumatımızı və tutaq ki, ən sonda nə ala bilərik? Tutaq ki, deadline'ın bitməsinə hələ 73 gün var, yəni narahat olmaq heç bir səbəb yoxdur, hələ əməkdaşın müəyyən bir tapşırığı yerinə yetirməsi üçün vaxt qalıb. Okey, baxaq məlumatımıza. Adı məsələdir, müəyyən bir tarixdən bir neçə ay sonraki məlumat tapmaq üçün mən edate formulasından istifadə edəcəm. Yazıram bura uyğun olaraq edate formulamı, start date-im olur deadline-ın başlanma tarixi, months-ım isə olacaq deadline-ın müddəti. Belə bir iki parametrdən ibarət, lakin əvəzsiz iş görən bir formuladır bu. Enter düyməsini klikləyib aşağı doğru sürüşdürüb. İndi məlumatımızı şərtlərə bölə. Biz sizlə əgər yadımızdadırsa da 4 şərt dedik cavab sistemində görmək üçün. Okey. Deməli 4 şərt böldük və bax bu case-i yerinə yetirəndə həmçinin mərhələli şəkildə if formulasından necə istifadə etmək olar, onun haqqında da danışacağam. Düzdür, bunu yeni 2019-da çıxan ifs formulası köməkliyindən də etmək olar. Sadəcə hamıda yeni versiya olmayacağına görə, ona görə if-dən mərhələli bir şəkildə bunu göstərəcəm. Baxın, nə ola bilərdi? Deadline-la əgər dedik ki, müddətinin bitmə tarixi mənim bu günümə bərabərdirsə də uyğun olaraq baxaq elə bir tariximiz varmı? Bəli, doğrudan da var. 2 sentyabrlarım burada qeyd olunub. Doğrudan da bugünkü tarixim əgər bərabərdirsə də onda deyərəm ki, bugün bitir. Yəni cari vəziyyət sistemində mənə həmin məlumatı göstərmiş olsun. Gəlin ona baxaq, necə yaza bilərim. Yazıram, bərabərdir if formulamı. Deyirəm, bu məlumatım əgər bərabərdirsə də mənim today-mə, bu zaman cavab olaraq mənə nə göstərmiş ol? Yəni, Azərbaycan dilini çevirim bunu. Cavab olaraq mənə göstər ki, məlumatım bu gün bitir. Baxın, bu formada. Vergülümü qoyuram. Value false hissəsinə yaxınlaşanda görürəm ki, cavabım mənə kifayət eləmədi. Yəni, yoxlanılacaq hələ çox şərtlərim var. Buna görə bir daha if formulasını daxil edirəm və ikinci şərtimi yoxlayıram. İkinci şərtimi yoxlayacağım təqdirdə nədir? Deyirəm, əgər baxın, bitməsinə 3 gün qalıbsa, bu nə deməkdir? Bu deməkdir ki, deadline-in bitmə tarixini, yəni uyğun olaraq 2 xanamdan bugünü çıxacağım təqdirdə mən 1-dən 3-ə kimi cavab ala bilərəm. Yəni, tutaq ki, burada bitmə tarixi 5 sentyabr, 4 sentyabr, 3 sentyabrdırsa da, aydın məsələdir, bu tarixdən bu günümü çıxanda 1 və 3 arası məlumatları almaq istəyəcəm. Bunu necə yoxlayıram? Müəyyən bir aralıq daxil etmək üçün deməliyəm ki, fərq 1-dən böyük bərabər olmalıdır, 3-dən kiçik bərabər olmalıdır. Hər ikisinin eyni anda doğruluğu lazımdır deyən AND formulasını daxil edirəm və deyirəm, Y2 xanam uyğun olaraq çıxılsın. Nədən? Daxil edirəm
today'imi. Bax, mənim deyirəm ki, əgər bu nəticəm, burada qeyd olunan nəticəm böyükdür, bərabərdir, bir olmalıdır. Və elə təkrar yazmayın deyəm, bura yazdığım formulamı kopya edirəm. Deyirəm, bu nəticəm kiçikdir, bərabərdir, 3 olmalıdır. Bu formadır. Deyirəm, əgər end formulasının cavabı true-dursa da, bu zaman nə eləməlidir? Bu zaman yazmalıdır ki, cavab olaraq son, dırnaq içində yazıram, ampersand işarəsinin köməkindən birləşdirirəm. Neçə gün qalıb, bunun isə cavabını mənə Y2 çıxılsın, elə today qaytarmış olacaq. Y2 çıxılsın, today yazdım, dırnağımı açıram, gün qalıb, dırnağı bağladım. Gəlin, cavabı yoxlamaqdan ötürü mütərzəmizi bağlayaq və hələli cavablarımıza baxaq. Burada today'dan sonra ampersand işarəsi yadımdan çıxıb, onu birləşdirək, aşağı doğru sürüşdürək. Bu məlumatlarımda gördüyünüz kimi nəticələrimə baxdığımda mənim bugün bitir nəticələrimin hamısı göstərilmiş oldu. Lakin səhv eləmirəmsə də son 3 gün qalan bir məlumatım yoxdur deyən ona görə burada bu formada göstərilməyib. Gəlin bunun birini nəticəmizi dəyişək. Gördüyünüz kimi 4 iyuna dəyişdim. 3 ay sonra 4 sentyabr və burada göstərdi ki məlumatımın yəni deadline bitməsinə son 2 gün qalıb. Bundan sonra bir şərtimi də daxil edərəm. Deyirəm ki, əgər 3 gündən çoxdursa da, onda sadəcə göstər ki, bu qədər gün qalıb. Yəni, biz həmin, belə deyərdim də, çox da onu önəmsəməyəcəyik. Əsas önəmsədiyimiz hissələr son 2 gün qalıb və bu gün bitir hissələrimizdir. Və uyğun olaraq bitməsinə, əgər hələ belə deyərdik də, artıq bitibsə də məlumatımız, onu isə ən sonda yazmış olacaq. Gəlin, baxaq indi, vergülümü qoyuram. Value false hissəsinə toxunanda bir daha if formulamı daxil edirəm və deyirəm ki, əgər, bax, buradakı yazılan məlumat və yaxud yoxladığımız, yəni Y2 nəticəsi əgər böyükdürsə də 3-dən, bu zaman cavab olaraq mənə göstərsin ki, bitməsinə ya da elə gəlin göstərək ki, filan qədər gün qalıb. Bunu Y2 çıxılsın today daxil edirəm bura və ampersanddan yenidən birləşdirirəm ki, gün qalıb bu formada. Dırnağımızı bağladıq, vergül işarəmi qoyuram, value false səsinə keçirəm və burada bu qədər uzunluqda formulanın daha yaxşı oxunması üçün mən belə bir bunu tövsiyə edərdim sizə. Düzdür, çox istifadəçi buna istifadə eləmir, ancaq digər istifadəçi həm də özünüzün oxunaqlığı üçün çox super bir iş olar. Xana daxilində müəyyən bir abzasından istifadə eləməkdən ötürü Alt-Enter şatqatından istifadə edirik və bu formulanın yazılışında heç bir problem bizə yaratmır. Biz fikir verin, rahat şəkildə bilirik ki, Y2 bərabər today olarsa bugün bitəcək, and bu şəkildə olarsa da son filan gün qalmış yazısı göstərilmiş olacaq. Və uyğun olaraq yazırıq ki, Y2 çıxılsın tutu da böyüksə də 3-dən, onda filan qədər gün qaldığını göstərəcək. Əks təqdirdə isə filan gündür bitib formasını göstərməliyik. Baxın, filan gündür bitib göstərilirsə də bu nə deməkdir? Yəni, mənim bir xanadakı məlumat bu günmə bərabər deyil. Bu gündən arasında 3 gün fərq yoxdur və 3 gündən də arasındakı fərq böyükdir. Bu nə deməkdir? Bu o deməkdir ki, artıq aralarındakı fərq mənfi bir ədəddir. Və mənfi bir ədəddədirsə, deməli, deadline bitmə tarixi keçmişdə baş verir. Bu isə o deməkdir ki, artıq neçə gündürsə bitib. Həmin məlumatı tapmaq üçün isə mən artıq bu günümdən həmin o Y2 xanasında yazılan tariximi uyğun olaraq çıxmış olacam və deyəcəm ki, 638-lə, yəni ampersand işarəmlə falan boşluğumuzu da yazaq. Gündür, bitir. Bağlayırıq. Uyğun olaraq bağladım və bir daha bağlayıram. Bütün iflərin mötərizələrini, enter düyməmi klikləyirəm. Aşağı doğru sürüşdürürəm. İstədiyim nəticəmi almış oluram. Baxın, 65 gün qalıb, 27 gündür bitib, 32 gün qalıb, 3 gündür bitib. Harada isə, belə deyərdim, bizim nəticələrimizin bitməyinə az gün qalıbsa, yəni 3 günə kimi qalıbsa, orada yazılacaq ki, son 2 gün qalıb. Bu məlumat bizə, belə deyərdim, müəyyən bir mesajı oturdu. Lakin fikir verirsiniz, cari vəziyyətlər bu bölməmizdə kifayət qədər qarışıqdır. Biz onların hər biri üçün buradakı şərtlərimizdən istifadə edərək şərti formatlama tətbiq eləyə bilərik. Və yaxud da ki, ən vaciblərini seçib edə bilərik. Biz sizinlə nə dedik? Ən vacibləri bugün bitənlər və son 2 gün tutaq ki, qalanlardır.
Düzdür mü? Bunun şərtləri isə uyğun olaraq hansılardır? Gəlin elə yazdığımız formadan çıxarış edək. Birinci şərtimiz o ki, Y7 bərabərdirsə də today-mə, daha da Y2-dən götürək yuxarı məlumatımız olsun deyə. Bunu yazıram, bərabərdir buna. Aşağı doğru sürüşdürürəm. Harada bugün bitir yazısı varsa da zaten trularım görsənmiş oldu. Və elə yeri gəlmişkən, əslində siz buradakı açar məqamlara istinadən də edə bilərsiniz. Və yaxud tarixə də istinadən edə bilərsiniz. Heç bir fərqi olmayacaq onun. Yəni, bax, burada bugün sözünə fikir versin, ancaq bugün də təkrarlanır. Ya bitib sözü ancaq birində təkrarlanır. Ya son sözü ancaq birində təkrarlanır. Buna istinadən də etmək olardı. Lakin ən yaxşısı elə tarixlərimizə istinadən bunu etməkdir. Digər isə nədir? Son gün qalanlar, yəni sarı rəngdə göstərmək istədiklərimiz. Bunu da, bax, onun yanında göstərmiş olur. Bu formada. Son hansı gün qalıbsa ona tur cavabını göstərmiş oldu. Və bundan sonra gəlin tətbiq eləyək. Sadəcə nəyə yaddan çıxartmayaq? Həmin bu, belə deyərdim də, sabitləmələrimiz. Yəni daima Y2-dən aslı bir vəziyyətdə olmalıdır. Aşağı doğru sürüşdürək və burada Y2-dən sabit eləyək. Eyni şey burada da göstərək. F4 klavişindən edirəm. Xatırlatma olsun. Gəldim uyğun olaraq formulamı kopyaladım. İndi təkcə bura tətbiq eləyirəm başqa fərqli bir nüansı göstərmək üçün sizə. Gəlirəm, baxın, new rule bölməsində yüzü formula deyirəm. Bura pəst elədim. Hansı bugün bitirsə də deyirik, qırmızı olsun. Okey, okey düyməsini klikləyirik. Gəlirik, buradakı formulanı da kopyaladı. Uyğun olaraq ərazimizi seçdi. Conditional formatting, new rule, yüzü formula. Gəldim buradan pəst elədim. Format sarı rəngdə olsun. Okey düyməmi klikləyirəm. Gördüyünüz kimi. Bundan sonra digər adlara da tətbiq eləmək istəsəz, biz sadəcə bu kistikanın köməkliyinlə gəlib bax, bu formada əməliyyatımızı yerinə yetirə bilərik. Sabitləmələrimiz var deyən heç bir problem yaşatmayacaq. Bunu biz nəyə görə bu formada etmək yaxşıdır? Son olaraq bunu da qeyd edim, bayaqları söylədim. Baxın, gördüyünüz kimi bu məlumatlarda kifayət qədər mesajlar ötürülürsə, ancaq bunun sətirlərinin sayı kifayət qədər çox böyük olarsa da, sizin diqqətiniz heç çox bunlarda qalmayacaq və oxunan zaman istər-istəməz gözünüzdən yayınacaq. Ona görə bax, bu məlumatları çox rahat bir şəkildə bu formada göstərmək olar və həmçinin gələcəkdə əgər sizə lazım olarsa da, siz çox rahatlıqla filter və sort hissəsindən həmin o rəngləri təkcə ərazidə saxlayaraq öz diqqətiniz belə deyərdim, altında saxlaya biləcəksiniz. Mənim qeyd etmək istədiyim bu qədər. Əgər əlavə bir sualınız varsa, mütləq şəkildə verin. Mən çalışacağım, cavablandırım onları. Rəşad bəy, əgər siz, belə deyərdim, qulasanda suallar görmüşsünüzsə də çat bölməsində deyə bilərsiniz və yaxud nəsə əlavə qeyd eləmək istəyirsinizsə də. Təşəkkür edirəm Kamal müəllim sizə də. Yoxsa da sualları vermək mən... Çay bölməsini açmışdım. İndi çat bölməsini açıram. Sən elə bir 5 dəqiqə ayıraq izləyicilər üçün, hansı ki suallarını versinlər bizim üçün. Okey, bir problem yoxdur. Okey, çat bölməsini açdım. Kimin sualı varsa, formla bağlı və ya təklifi varsa, buyurub yaza bilər çat bölməsinə. Bu arada çat bölməsində bizim YouTube kanalımızın linkini paylaşmışdıq. Həmin linkdən YouTube kanalımızı izləyə bilərsiniz. Növbəti formlarda iştirak edə bilməyəcəyiniz halda. Həmin videolar orada yerləşdirəcək. Çat bölməsini hal-hazırda aktiv elədim. Okey. Kimin sualı varsa yaza bilər çat bölməsinə. Okey. YouTube kanalınıza daxil olmaq olmur. Linkin üzərinə klikləyəndə olmalıdır. Mən bayaq yoxladım, olurdu. Konsentrat funksiyası ilə bağlı sualım var. Siz aidiyyatlı zəhmət olmasa, məsələ ilə bağlı suallarınız varsa verin. Digər suallarınızı bizim Facebook səhifəmizə yaza bilərsiniz. Biz orada cavablandıracaq. Və yaxud da bu postun, belə deyək, bu YouTube kanalımızın, YouTube kanalımıza bu videonun altına da yaza bilərsiniz. Təşəkkür edirik. Microsoft sertifikatı ilə bağlı bizim YouTube kanalımızda olacaq layihələrdən biri də odur. Təcari dövrdə YouTube-a daxil olmaq olmursa, Handex yazıb daxil ola bilərsiniz YouTube-a.
Zari dövrdə Excel, Power Query, Power Pivot və Power BI ilə bağlı dərslərimiz var. Və hal-hazırda VBA, yəni Visual Basic Application Microsoft sertifikatını hazırlatmaq üçün video dərslər üzərində çalışırıq. Yaxın zamanlarda inşallah ki, həmin videolarımızda paylaşacaq. Bəli, Excel dərslərimiz başlayacaq inşallah. Biz yeni qruplara qeydiyyat davam edir. Və dediyim kimi, bu qrup, bu forumdan qatılanlara 10% indirim olacaq hər kəsə. Siz Handex səhifəsinə yaza bilərsiniz, Facebook və ya WhatsApp-a yaza bilərsiniz, sizi qeydiyyata alsınlar. Seçim nəyə səhifəsində aparılacaq, indi paylaşacağım. O haqda çox mütəkkəmədə çox yoruldum, amma çox böyük vaxtına gözəm olur. Buyurun, xoşdur. Sertifikatları biz vermirik, Nihat Əhmədli. Nihat bəy, sertifikat Microsoft-da imtihan verirsiniz. Və Microsoft-un həmin imtihanını keçəndən sonra müəyyən bir bal var. Microsoft sertifikatı özü də təqdim edir. Okey. İstəyirəm, Rəşad bəy, istəyirsiniz, burada bir neçə sual var idi, mən onları gördüm, onları da cavablandıraq, əgər əlavə sual olmayacaqsa olarmı? Əlbəttə, buyurun ki, alın. Okey, suallardan biri concatenate formulasından bağlı idi. İstifadə eləmişəm, sadəcə sualın nə olduğunu anlamadım. Əgər varsa da verin, izahı belə deyərdim də, az vaxt alarsa da və yaxud burada indi izah edə biləriksə də izah edək, alınmasa ətraflı məlumatı sizə daha sonra göndərərik, yəni sualınızı verin. Digər yoldaşın sualı nədən ibarət idi? Deyirdi, eyni vaxtda, üzr istəyirəm, başqa vaxtlarda eyni sütuna başqa bir formatlar tətbiq etmək mümkündürmü? Mən bir daha bax bu hissəyə diqqət yönətmək istəyirəm, həmin bu manage bölməsinə. İş orasındadır ki, istədiyiniz sütuna siz istədiyiniz qədər və müxtəlif vaxtlarda müəyyən bir şərti formatlamalar formulanın köməkindən tətbiq edə bilərsiniz. Yəni, qabağınızda sizin heç bir maniyə olmayacaq buna görə. Sadəcə tətbiq edəndə müəyyən bir məntiqə uyğunluğu görmək məcburiyyətində, belə deyərdik də, qalacaqsınız. Səbəb nədir? Baxın, tutaq ki, biz bax, belə bir şərti formatlamanı bayağı gəri yadınızda etsə də, dedi, x olanda heç bir şərti formatlama tətbiq eləmə və məlumatı sən gəlib burada saxla. Fikir verin, mən məlumatı burada saxla deməyəcəyim təqdirdə, baxın, gəlirəm burada x deyirəm və məndə heç bir dəyişiklik baş verməyəcək. Bu nə deməkdir? Yəni, mən bir növ şərti formatlamanı tətbiq elədim, lakin nəsə dəyişiklik baş vermədi və bunu mütləq şəkildə gəlin bir fərqli format tətbiq edərək də bunu göstərim. Fikir verirsiniz, hal-hazırda mənim bax bura tətbiq elədiyim eyni sütunlardır da, yəni mən this worksheet deyəcəyim təqdirdə, bax bu işçi kitabında bütün sütunlara, bütün xanalara bu üç şərtimin hamısı tətbiq edilib. Sadəcə söhbət nədəndir? Mən yazmışam ki, əgər burada x olarsa da götür onun hamısını görəkdə rəhlə. Mənim bu birinci şərtimdir deyən fikir versəz, bu məlumatın hamısını göyə rəhlədi və o birisilərə hər hansısa bir rəh verməyin artıq mənası qalmadı. Və burada ox işarələri var, bir dənə bu haqda danışım. Bax, mən bunu gəlib ikinci şərt olaraq qeyd edirəm, OK düyməmi klikləyirəm. Fikir verirsiniz, artıq ikinci şərtdir deyən sarı xanalarıma conditional formatting, yəni bax, mənim birinci bura daxil etdiyim şərtlərə formatlama tətbiq edə bilir. Ondan sonra yerdə qalan bütün xanalar göy rəngə rəhlənir deyən artıq yaşıl rəngimiz bizim qıraqda qalmış olur. Və bu göy rəngi gəlin ən sonda ən axırıncı eləyək. Deməli, bizim vacibliyimiz hansı sıradadır? Birinci sarını ilə, sonra yaşılı, daha sonra isə göy. Ona görə də, əgər fikir versə, bütün şərt formatlamalara tətbiq olunur, sonda boş qalan xanalara artıq göy rənglə doldurulur. Yəqin ki, verdiyi sual bundan ibarət idi. Okey, təşəkkür edirik, Can müəllim. Qasay müəllim burada bizlə link paylaşdı. Təşəkkür, Qasay müəllim. Excel 2016 expert və Excel 2019 expert sertifikatını hazırlaşmaq üçün materiallardır. Həmin materiallara, həmin linklərə daxil olaraq ətraflı məlumat əldə edə bilərsiniz. Tamam, gəlin, indi belə bir şey edək. Dediyim, o həmin məlumatı, mən həmin üç nəfəri seçək. Mən datanı atım, bir dəqiqə. Mən onda paylaşımı dayandırım. Aha, aha, dayandırım. Bir dəqiqə. Rekord atım. Aha. Biz burada istifadə edirik nədən? Rank between və welcome funksiyalarından. Rank between funksiyası nədir? Bizə iki rəqəm aralığından, yazdığım iki ədəd aralığından təsadüfi bir nəticə çıxardır. Mənim maksimum rəqəmim burada, belə deyək də, sıra sayma 392, minimum isə 1-dir.
Yəni də mən bura yazacağam nə bərabərdir rent between 1 və 692 arasında mənim təsadüfi bir rəqəm verir. Baxın verdik 217. Məsələn F9 bizdə F9 nədir? F9 formulası menüsündə olan baxın calculate node, yəni indi hesabla deməkdir. F9-u klikləməklə o mənə həmin o yazdığım iki ədəd arasından, yəni 1 ilə 692 arasından təsadüfi rəqəmlər çıxardıb vermiş olur. Hal-hazırda yazacağım nəticə belə deyək, qarşımıza çıxacaq nəticə cavab deyil. Yəni həmin adam endirmə əldəlimizə bu sadəcə nümunə olaraq göstərirəm. Sonda bir şablon qurub tətbiq edəcəyik. Velocop-la necə edəcəyik? Bərabər də Velocop yazacağam. Tabı klikləyəcəm. Baxın. Mən deyirəm ki, nəyinə? Bu 173 yazılanı axtar. Burada axtar. Baxın, bu iki sütunda axtar və deyirəm ki, ikinci sütundakı qarşılığını gətir. Baxın, 0 klikləyirəm. Yenə deyirəm, qarşımıza çıxan nəticə hal-hazırda qalib sayılmır. Sadəcə nümunə olaraq göstərirəm ki, funksiya hansı formada işləyir. Baxın, enter klikləyim. Mənə burada təsadüf rəqəm çıxartdı 480 və 480-in səkinə əleyhinə olduğu göstərdi. F9-u klikləyim, 125 çıxartdı, əhsən tərlanlı. Və bu şəkildə F9-u klikləyirsə bu dəyişmiş olur. İndi gəlin belə bir şey eləyək. Məsələn, burada yazıram əvvəlcə 100%. Altında yazdım, daha doğrusu 50%. Və burada da 30% yazdım. Okey, bunu klikləyim. Və eyni funksiyanı aşağıdakı xanalara da tətbiq eləmiş ola. Tamam, gəlin belə eləyək. Okey, zaten bir üstün üzrə olduğuna görə fərq yoxdur. Tamam, çəkirəm yenə də qarşımıza çıxan cavab bizim cavabımız olmayacaq. Çünki aşağı çəkəndən sonra F9-u əlimi F9-un üzərində saxlayıb, bura çəkəndən sonra görəcəyimiz cavablar bizim nəticələrimiz olmuş olacaq. Tamam, funksiyamı sürüşdürdüm aşağı. Okey, bu işlətdə yoxdur. Funksiyamı sürüşdürdüm aşağı. Baxın, burada çıxan cavablar baxacaq ki, indi bizim nəticələrimiz. Baxın, F9-u klikləyim və hal-hazırda həmin ədədlər aralığından mənə təsadüfi rəqəmləri göstərir. Və əlimi F9-dan çəkən kimi 100% nəticə bizdən qazandı Xədicə Əlzadə. Xədicə xanımı təbrik edirik. 50% endirim qazandı Emin Məmmədli, Emin bəy təbrik edirik. 30% endirimi qazandı Aysel Paşayev və Aysel xanımı da təbrik edirik. Və hər üç iştirakçı bizim Facebook və ya LinkedIn və ya WhatsApp nömrəmizə yazaraq istədiyi Excel ilə bağlı təlimə endirimini əldə edə bilər. Bu üç iştirakçılardan hal-hazırda yayımda olan var, hal-hazırda burada olan var. Hər həftə bəlli bir qalib seçimi olacaq, bir ay davam edəcək bu xanım. Üç iştirakçı arasından burada olan var. Xədicə Əlizadə, Emin Məmmətli və Aysel Paçayeva. Rolaşdan üçü də yoxdur deyəsən. Tamam. Okey. Belə, yollaşlar. Qatay müəllim, Orxan müəllim, Kamal müəllim, dəyərli vaxtınızı ayırıb forumumuzda iştirak etdiyiniz üçün sizə dərin minnətdarlığımı bildirirəm. Dəyərli məlumatları bizlə bölüşdünüz. Əgər bizlə paylaşacaq nəsə yoxdursa, yoldaşlarına bir sual yoxdursa, məncə forumumuzu yekunlaşdıra bilərik. Mən də bütün qoşulan iştirakçılara öz çox sağolumu bildirirəm. Həqiqətən də vaxt ayırdıqları üçün, bizi dinlədiyi üçün Kamal bəy də çox geniş conditional formatting barədə çox geniş və təfərrüatlı məlumatlar verdi. Çox sağ olun. Rəşad müəllim, siz də minnətdaram ki, bu cür meetup hazırladınız. Düşünürəm gənclər üçün, ümumiyyətlə gənc tələbələr üçün bu çox faydalı bir meetup oldu və gələcəkdə də inşallah bu cür meetupların davamlı olması diləyilə. Qaçay müəllimə də ayrıca minnətdarlığımızı bildiririk ki, qoşuldu, öz töhfələrini verdi və hamıya, bütün iştirakçılara və bütün məruzəçilərə öz minnətdarlığımı bildirirəm. İcazə versəniz, sonda bir kəlmə də mən əlavə edərdim. Mən adətən o qədər yorğun və məşğul oluram ki, heç bir təlimdə sona qədər oturmuram. Yəni, fikir versəniz, bu təlimdə sona qədər sizlə bir yerdə oldum. Həqiqətən çox maraqlı oldu və təlimçilərin motivasiyası yüksək olsun deyə mən burada bilirəm ki, bəzi təlimçilərin Microsoft Certified Trainer dərəcəsi yoxdur.
Mən burada müşahidə eləyirdim. Yəni, mən fikir verirdim ki, kim necə dərs keçir, kim necə izah eləyir və düşünürəm ki, burada iştirak eləyənlərin hər biri bu MCT adına layiqdir. Ona görə də bu forumdan sonra xahiş eləyəcəm ki, bugün çıxış eləyən bütün məruzəçilər MCT üçün apply eləsinlər, məni referans görsətsinlər və mən dəstəkləyəcəm sizə MCT statusu verilməsi məsələsini. Təşəkkür eləyirəm bir daha. İnanıram ki, dinləyicilər üçün də maraqlı oldu və Microsoft'un böyük üstünlüyündən biri odur ki, burada rəsmi nümayəndəlik var və biz bu rəsmi nümayəndəlik vasitəsilə Microsoft'un beynəlxalq təcrübəsinin, imkanların ölkə əhalisi üçün əlçatan edirik. Ona görə faydalanın, neçə ki belə imkan əlçatandır. Bir daha təşəkkür edirəm təşkilatçılara, belə gözəl təşkil olunmuş yüksək səviyyəli təlimə görə. İnanıram ki, növbəti həftələrdə də bundan da daha maraqlı olacaqdır. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Təşəkkür edirik bu fürsatçı. Məncə tamam əlim üçün də, Orxan əlim üçün də çox böyük bir fürsatdır bu. Qasay mənim də MCT-də əzət almağımda çox böyük dəstək olubdur, kömək olubdur vaxtı ilə. Yerdəm ki, ona görə də təşəkkür edirəm sizə. Belə. Rəşad müəllim, bir dənə əlavəm olacaq idi mənim. Buyurun, buyurun. Əgər belə bir imkanımız varsa ki, biz sırf iştirak eləyənlərin arasında növbəti dəfə bu endirimləri tətbiq eləsək, necə olar? Sırf iştirak eləyənlər arasında, məncə yaxşı fikirdir, elə eləyə bilərik. İştirak seçərik və seçdikdən sonra yoxlayaraq, əgər həmin yollaşda iştirak eləyirsə, iştirak eləmirsə, növbəti seçim eləyə bilərik. Yaxşı fikir olmalıdır. Təşəkkür edirəm. Yazanlar var. Bir dənə onlara baxaq. Suallar var deyəsən. Məncə ədalətli olar. Bəli, növbət dəfə eləyərik. Oxamam, hamı sizə təşəkkür edir bu fikirə görə. Bəli, hər həftə link göndəriləcək Afakan. Birinci yeri tutan xanım buradadır, Rəşad bəy, səhvlənmirəmsə. Xəzə xanım, eşidirsiniz bizi? Xədicə Əlizadə, chat bölməsində yazıram. Xəzə xanım qoşar, bizə bir sözü, ürək sözü var etsə, buyurub deyərdi. Bəlkə də əlaqə ilə bağlı problem var, ancaq Səfran Rövsədə onlayn da hazırdır, elə qoşulu vəziyyətdədir yəni. Okey. O zaman təşəkkür edirəm hər birinizə, təşəkkür edirəm qatılanlara. İnşallah növbəti forumumuz bir həftə sonra saat 20.00-da başlayacaq. Növbəti mövzularımız Excel-də istifadə olunan ən çox 10 funksiya və ən çox 10 Excel triki olmuş olacaq. Sağ olun, salamat qalın, növbəti görüşlərə qədər. Çox təşəkkür edirəm hər birinizə. Çox sağ olun Orta bəy, Rəşad bəy. Çox sağ olun, Kəmal bəy. Çox sağ olun. Gecəniz xeyrə qalsın. Sağ olun. Sağ olun, Rəşad bəy. Xeyrə qalsın, sağ olun.